Sabahınız hayır olsun aziz tamaşaçılarımız. Azerbaycan Televizyası Medeniyet Kanalının sevilen, seçilen, möhterem, möhteber tamaşaçıları. Hoş gördük sizi bu seher 24 yanvar 2023. yıl tarihine düşen seher çağıda bütün bizi eşidenleri, bütün soydaşlarımızı Küləklər şəhəri, Odlar Diyarı Azerbaycan'dan, Bakımızdan salamlayırıq aziz tamaşaçılarımız. Bu səhərdə proqramımız yenə zəngindir. Mən bir daha istəyirəm bütün bizi eşidənləri, bütün bizi seyr eləyənləri, qucaq dolusu, bax Bakıdan, paytaxt Bakıdan salamlarımızı çatdırım onlara. Salam olsun deyirəm Bakımıza, salam olsun deyirəm Gəncəmizə, Naxçıvanımıza, Qubamıza, Təbrizimizə, Ərdəbilimizə və s. İlahi, Azərbaycanın bütün gözəl bölgələrinə, bütün gözəl şəhərlərinə, bütün Azərbaycana salam olsun və bütün dünya. Dünya Azərbaycanlıları, eşq olsun bizlərə deyirəm. Bugün də yenə dolu bir proqram yaşayacaq əziz tamaşaçılarımız. Çox maraqlı mövzuları çalışmışıq, əhatə edək bugünkü 3 saatlik proqramımızda. Bol informasiyamız var, hər zaman olduğu kimi səhər çağı öz adət ənənəsinə yenə sadiqdir. Təbii ki, mahnılarımız, musiqilər də burada öz yerində. Həm musiqili qonaqlarımız var, həm də kliplərlə çalışacaq ki, bu səhər könlünüzə, qəlbinizə, ruhunuza bir şənlik qata bilək, əziz tamaşaçılarımız. Düşünürəm ki, buna nail olacaq. Çünki dünəndən bəri kollektivimizlə, heyətlə çalışırıq. Bax, bu proqram üzərində çalışırıq, əziz tamaşaçılarımız. Belə, bir daha tarixi sizə xatırladım. 24 yanvar tarixində bərabərliyimiz artıq başladı. İlk olaraq çox maraqlı bir məlumatı istəyirik nəzərinizə çatdıraq, əziz tamaşaçılarımız. Hansı ki, bu məlumatımızda sevgi var, şəfqət var, bütün gözəlliklər var. Siz video görüntüləri izləyin, əziz tamaşaçılar. Mən elə burada bu materialın üzərinə şərh verim, baxaq, birlikdə məlumatlanaq, əziz tamaşaçılarımız. Belə ki, bax, kadrda gördüyünüz bu gözəl quşlar, tovuz quşları təbii ki. Birinin adı Fil, digərinin adı Cim, üçüncünün adı isə Herridir. Bax, üç tovuz quşu artıq 21 ildir ki, bax, bu gözəl ərazidə dolaşır. Canlı ağ, parlaq mavi və yaşıl lələkləri nümayiş etdirir və onlara tamaşa edən hər bir kəsi sevindirir. Fil ağ tovuz quşudur. Bax, hal-hazırda fili görürsünüz, əziz tamaşaçılar. Cim və Herri isə Hind mavisi tovuz quşudur. Yəni, əsil Hind tovuz quşu olan rənglərdədir bu iki tovuz quşu. Herrinin bir neçə ay əvvəl səhər ayağı əyilmiş vəziyyətdə tapıblar. Yəni, bir səhər ayağı travma alan şəkildə tapılıb. Mühafizə xidmətindən bildirilib ki, artıq hiss olunur ki, onlar çox qocalıblar və taqiyyətləri qalmayıb. Belə ki, onlar artıq təqaüdə, yəni daha doğrusu xüsusi nəzarətə göndərilir. Və bu bir həqiqətdir ki, onlar üçün çox darıxacaqlar. Həm onları ziyarət edənlər onlar üçün darıxacaq, həm çalışanları, həm də biz baxdıq, efirdə gördük. Doğrudan da çox gözəl quşlardırlar bunlar və göndərilirlər təqaüdə, daha dəqiq desək, xüsusi bir nəzarətə. Bəli, əziz tamaşaçılarımız, növbəti xəbəri istəyirəm nəzərinizə çatdırın. Belə ki, çox sevdiyimi çiyələk, bir neçə növü də elə Azərbaycandadır. Ən çox sevdiyim növlərindən biri də yayın əvvəllərində dağın yamacında, dağ ətəkləri ərazilərdə olur. Çiyələkdən söhbət gedir, onun cırları da olur, yabanı şəkildə olanları da olur. Yeri gəlmişkən çox dadlı olurlar, amma bax, bu hal-hazırda kadrda gördüyünüz çiyələklər tamam fərqlidir, bəyaz rəngdədir. Mən istəyirəm bu barədə sizə məlumat verim. Belə ki, Böyük Britaniyanın Mark & Spencer şirkəti yeni hibrid çiyələyi yetişdirib. Ağ çiyələk, qırmızı çiyələyə tam bənzəsə də, dadı çox fərqlidir. Yəni, bənzərlik nədir burada? O toxumlarında, qırmızı toxumlarında, amma rəng çox fərqlidir. İstehsalçılar qeyd edir ki, yeni növ çiyələk ananas və vanil qarışıqlı şirin bir dada malikdir. Ağ çiyələyimizin mükəmməl ölçüsünə və keyfiyyətinə nail olmaq üçün ənənəvi çiyələk növü ilə bərabər Yapon ağ çiyələk toxumlarından da istifadə etdik. Biz bu məhsulumuzu Yaponiyadakı fermerlərlə bərabər təbii mühitdə yetişdirmişik deyə istehsalçılar qeyd ediblər. Onu da əlavə edək ki, ağ çiyələyin 200 qramı müştərilərə 5 dollara,
yəni 9 manata yaxın civarda təqdim olunur. Maraqlıdır. Sən nə zaman bizim marketlərdə bu çiyələk olacaq? Amma düşünürəm ki, yaxın bir zamanda. Çünki Azərbaycanımızın marketlərində ən belə deyək, son meyvələr mi deyim, tropik ölkələrdən gələn meyvələr mi deyim, artıq bu bizi heyrətləndirmir. Şəxsən öz payıma mən bu sözləri bir daha istəyirəm nəzərinizə çatdırım, əziz tamaşaçılar. Artıq onlayn formada da almaq olur. Əməkdaşımız Aynur Aslan hər şeydən xəbərdardır və mənə söylədi ki, onlayn sifariş edib bunu dada bilərsiniz. Ananas, vanil, biraz tamı mənim çox xoşuma gəldi, biraz turşluq da var, vanilin öz qoxusu var, vanil bilirsiniz, bizim milli mətbəximizdə də sevilən bir ədviyyat mı deyim, o çiçəkdir də, ondan ədviyyat alınır. Nəysə, hələlik flora haqqında bu qədər. Düşünürəm ki, insan öz yaşadığı mühitə, istər flora olsun, istər faunası olsun dünyamızın çox böyük maraq göstərir. Yəni, ən azından, bax, belə insanlar var. Belə insanlardan biri də Kenyalı bir xanımdır. Siz təsəvvür edirsiniz, 3 otaqlı mənzildə xanım 600 pişiyi qonaq edib. Yəni, demək olar ki, mənzili ona verib. Özü də deyir ki, evin bir küncündə yaşayıram. Bax, bu barədə siz kadrları görürsünüz. Mən tam təfsilatı ilə sizə çatdırım ki, Kenyanın Nairobi şəhərinin kənarında Rachel Kabue 4 otaqlı, 3 mən demişdim, üzrlü sayın, 4 otaqlı evini təxminən 600 pişik üçün sığınacağa çevirib. Və pişik qadın ləqəbini təbii ki qazanır. 51 yaşlı qadın Hindistana səfəri zamanı öyrəndiyi yoga təlimlərindən ilhamlanaraq 2020-ci ildə evində Nairobi pişiklər qoruğu yarada bilib. Xanım deyir, əlbəttə ki, məkanın 95%-i pişiklərə ayrılıb. Sonra mən kiçik bir küncdə yaşayıram. Ev heyvanlarına baxmaq üçün artan maliyyə xərclərinə baxmayaraq, xanım hələ də köməyə ehtiyacı olan qəbul edir. Nairobili xanım qeyd edir ki, pişiklər də insan kimidir. Çünki onların da hisləri var. Onlara yaxşı münasibət göstərdikdə xoşbəxt olurlar. Məncə bunu hər bir canlıya şamil eləmək olar. O cümlədən həssas canlılardan biri pişiklərə. Munga. Siz fikir verin, onlar qidalanan zaman necə bərabər birlikdə bir səs çıxarırlar. O səsdən birini mən eşidirəm hər səhər və hər səhər bizim pişiyimiz çizi bizi oyadır, belə deyək əziz tamışaçılar. Amma burada 600 pişiyin, ən azından orada bir qismidir də, məsələn, belə deyək. Eyni anda səs çıxarması insana, bilmirəm, fərqli bir duyğu bəxş eləyir. Mən düşünürəm ki, heyvan sevərlər məni çox yaxşı başa düşərlər. Eyni zamanda Nairobili bir xanımı. Belə əziz tamaşaçılarımız, yenə materiallarımız davam eləyir. Sizi çalışırıq ki, dünya aləmdə baş verən müəyyən hadisələrdən, mədəni hadisələrdən, fərqli bir hadisələrdən xəbərdar edək. Bu dəfə isə günə nəzər salacaq. Xatırladım sizə 24 yanvar tarixini yaşayırıq. Bu tarixdə baş verən müəyyən hadisələr mi deyim, tarixdə yadda qalan müəyyən hadisələr mi deyim. Bax, bu barədə istəyirəm danışım sizə. Siz bilirsiniz ki, bugün Eskimo gəri 24 yanvar tarixi Dünya Eskimo günü kimi qeyd olunur. Bax, bu barədə görüntüləri də siz görürsünüz. Mən istəyirəm söyləyim ki,
1922-ci il yanvarın 24-də Amerika Birləşmiş Ştatlarının Anava şəhərində şirniyyat dükanının sahibi Christian Nelson Eskimo düzəltmək üçün patent alır. Eskimo üzeri şokoladla örtülən çubuqlu, qaymaqlı bir dondurmadır. Bunu təbii ki bilirsiniz. Onun tarixi bir neçə min il olsa da Eskimo'nun ad günü kimi məhz yanvarın 24-ü nəzərdə tutulur və 24-ü kimi qəbul edilib. Yəni bu tarix qəbul edilib. Eskimo'nun niyə belə adlandırılması barədə müxtəlif mülahisələr var. Bəzi fikirlərə görə bu növün müəllifi, qənnadı ustası Christian Nelson qaymaqlı dondurmanı şokoladla örtmək qərarına gəlib və ona Eskimo Pie, Eskimo'nun kölgəsi adını verib. Amma fransızların fikrincə isə sözü gedən dondurma əslində Eskimos tayfalarına görə belə adlandırılıb. Çünki Eskimos tayfasının geyimi uşaq kombinzonuna bənziyir. Dondurmaya da sanki qənnadı ustası şokoladdan kombinzon giyindirmiş kimi belə bir görüntü bizə bəxş edir. Onu da əlavə edeyim ki, ilk Eskimosların taxta çubuğu yox idi. Yəni sonradan təkamül prosesi keçib Eskimolar. Nuş olsun. Sonda bu qənnadı ustasında gördük, əziz tamaşaçılarımız. Bəli, bir ümumi planda zəhmət olmasa məni göstərin, görüm necə düşürəm. Tamaşaçılarımıza layiq olmağa çalışmışam hər zaman. Bax belə, söhbət ki qeyimdən düşdü, xarici görünüşdən düşdü, dəbdən düşdü. İstəyirəm ki, hal-hazırda diqqətinizi yönəldim Berlində keçirilən növbəti moda həftəsində. Çox maraqlı faktlar da yadda qalıb. Belə ki, müxtəlif interyerdə, nə bilim, fərqli məkanlarda deyil, şəhərin müxtəlif obyektlərində keçirilib. Bax belə bir gözəl moda həftəsi. Hal-hazırda siz kadrları izləyirsiniz, əziz tamaşaçılar. Mən də sizə söyləyim ki, şəhərin tarixi Silver Kant qarajlarının birində baş tutan açılış şousu Rol Modellər adı altında keçirilib. Rol Modellər, yəni daha çox dönən, fırlanan modellər kimi, yəni bu tərz olaraq yadda qalır, əziz tamaşaçılarımız. Moda həftəsi Berlinin keçmiş Tempet Hall havalimanında Mark Kane'in maraqlı nümayişi ilə baş tutub. Nümayişlərdə fərqli qonaq kimi Andy McDowell də iştirak edib. O deyir, biz davamlılığı qeyd edirik. Buradakı tədbirimizin tamamilə məqsədi budur. Dəfilədə 100-ə yaxın dizaynerlərin bütün aspektləri əhatə edən moda nümunələri nümayiş olunub ki, siz hal-hazırda bunları izləyirsiniz. Gəlin baxaq. Bu modellərin də bir fərqli həyat tərzi var, fərqli podiumda çıxışları var. Bəzən ayaqqabı olmadığı üçün mən bunu eşitmişəm. Elə sizə istəyirəm, yeri gəlmişkən qeyd edeyim ki, 40-39 razmerə, 38 daha doğrusu nömrəyə 38 ayaqqabı belə giyinirlər. Yəni onların həyatında, onların fəaliyyətlərində belə hadisələr də olur. Fərqli bir işdir. Uğurlar arzuluruq kim işinin başındadırsa və kim ekran qarşısındadırsa bir daha sabahınız xeyr olsun deyirik əziz tamaşaçılar. Tarixi xatırladım, 24 yanvar tarixində bərabərliyimiz davam edir. Yox. 1-2 dəqiqədən sonra, çox qısa müddətdən sonra, belə deyək, az bir zaman çərçivəsində yenə bərabərliyimiz davam edəcək.
olsun. Bəli, tamaşaçılar, gördüyünüz kimi, bildiyiniz kimi, tanıdığımız kimi bu səhər bizim musiqili qonaqlarımızdan biri Azərbaycan televiziyasının solisti Nurlan Namazovdur. Nurlan, sabahın xeyir olsun. Xoş gördük səni proqramımızda. Xoş gördük, çoxdan da görüşmürdük. Nə xoş oldu ki, bugün görüşdük. Çox sağ olun. Bütün tamaşaçıların sabahları xeyirli uğurlu olsun inşallah. Təşəkkür edirik. Sən də ürəyində bacarmırsan da. Tez-tez gəlirsən, tamaşaçılarla görüşürsən. Bu çox gözəl bir şeydir. Çox gözəl bir hissdir. Mən Allah Taala'dan arzu edirəm bu his bütün sənət adamlarının ürəyində hər zaman ən əsas prioritet məsələlərdən biri olsun. Görüşlərimiz, ünsiyyətlərimiz çox olsun Nurlan. Nurlandan hələ proqramımız boyu əziz tamaşaçılarımız. Nurlan, təşəkkür edirik. Çox sağ ol. Səni kulisə yola salaq əzizim. Nurlandan proqramımız boyu bir neçə mahnılar eşidəcək. Daha musiqili qonaqlarımız var. Daha necə gözəl mahnılar, kliplər əziz tamaşaçılar sizi, bizi gözləyir. Bəli, 24 yanvar tarixində görüşürük siz yenə və vernisaj rubrikasını istəyirəm sizə təqdim edeyim. Bu rubrikada İtaliyalı rəssam, eyni zamanda heykəl taraş haqqında sizə danışmaq istəyirəm. Çünki tarixi xatırlatdımsa və artıq sərraf tamaşaçılarımız bilir ki, səbəbkar tarixin bugünü xatırlanır. Yəni bizim vernisaj rubrikasının qəhrəmanı da tarixin bugünü xatırlanır. Amadeo Modigliani-dən söhbət gedir əziz tamaşaçılarımız. Bəli, əziz tamaşaçılarımız, fırça ustasının əsərləri kədəri izləyir. Siz diqqətlə baxsaq, söylədiklərimin şahidi olacaqsınız. Belə ki, o qadınların gözlərini çəkməzdi. Düşünürdü ki, qadınların ruhuna gedən yol onların gözlərindən keçmir. Rəssam 1906-cı ildə Parisə köçür və Pablo Picasso ilə tanış olur. Sonrakı yaradıcılığında bu dahi sənətkarın yaradıcılığından təsirlənir, onun yaradıcılığından bəhrələnir. Ölümündən sonra Picasso, yəni Amadeo-nun ölümündən sonra Picasso Amadeo Modigliani adlı əsərini çəkir. 2004-cü ildə Modigliani adlı yenidən, yəni bu ad yenidən gündəmə gəlir. Belə ki, Andy Garcia-nın ifasında rəssam Modigliani haqqında bir ekran işi ortaya ərsəyə gəlir 2004-cü ildə. Nə gözəl video material, sonda müəllifin özünü də gördük, Modigliani-ni də gördük. Çox fərqli yanaşmadır, deyilmə, əziz tamaşaçılar? İstərsəməz insanı düşündürməyə vadar edir.
Neyse, aziz tamaşaçılarımız, biz Dünya İntibah Dövrünün rəssamlarından, dünya rəssamlarından keçək öz rəssamlarımıza. Hansı ki bizim Azərbaycan rəssamları da Dünya Rəssamlıq Məktəbinə tövbələr verib. Düşünürəm ki, bundan sonra da verməkdə olacaq. Kim bilir, bəlkə bizim sənətkar bölümündəki qonağımız da irəliyən illərdə, neçə on illiklər boyu, bax, öz sözünü deyəcək. Elə indi də öz sözünü deyib ki, məhz bizim səhər çağının qonağıdır. Qonağımız rəssam Müjgan Məmmədlidir. Müjgan xanım, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir. Xoş gördük sizi bizim efirdə. Necəsiniz, necə gəldiniz? Çox sağ olun, yaxşısınız. Böyük bir heyətlə buradasınız, yəni sizin öz heyətiniz. Bayaqdan sizin bu hazırladığınız əl işlərini mi deyim, geyimlərini mi deyim, əməkdaşlarınız, dostlarınız gətirirlər bura. Onları da salamlayırıq. Sizə də xoş gəldiniz deyirik. Və bir balaca özünüz haqqında bizə məlumat verin, tamaşaçılarınıza. Tamam. Mən Müjgan Məmmədli. 21 yaşındayım və rəsimlə məşğulam. Tək tabloları çəkməklə qalmayıb, həm də geyimlər üzərində çəkirəm, divar üzərində işləyirəm. Geyim də nəyə görə daha çox? Çünki fərqliliyi sevirəm, geyimlə də fərqlilik qatmağı sevirəm. Ona görə də daha çox geyimlər üzərində işləyirəm. Geyimlər üzərində rəsim deyərkən hansı elementlərə üstünlüyü verirsiniz? İçimdən nə cür gəlirsə, yəni sırf bir element üzərində işləmirəm. Sadəcə geyimi baxıram, ağlıma nə gəlirsə, mən onu işləyirəm. Diapazon yetərincə genişdir bu mövzuda. Məsələn, öz geyiminizdə də bu var. Aha, bəli, hal-hazırda üzərində də var. Ondan sonra göz, daha sonra müxtəlif naxışlar, kəndirlər, falanlar. Aha, olar mı keçək orada öz işləriniz haqqında? Olar. Əziz rejissorum, aha, rejissorumuz artıq göstərir o Gülşəni. Müjgan xanım, siz də gəlin bura zəhmət olmasa. Əvvəla bu şəkillərdən başlayaq, bu rəsim işlərindən başlayaq. Bu bayrağımızın fonunda hansı igidi canlandırmışsınız? Alekseyev Arif Nikolayoğlu. Kimdir bu? Mənim babamdır. 1992-ci ildə şəhid oldu. Ruhu şad olsun, ruhu şad olsun. Onsuz da ruhu şaddır, çünki torpaqlarımız artıq bərqərardır, Azərbaycanımız var olsun deyirik, şəhidlərimizə də buradan rəhmət diləyirik. Bəs bu şəkillər haqqında, bu cavan oğlan? O cavan oğlan aktyordur. Aha, havasından bəlli də artıq. Sən saç dizibindən. Bəli, bəli, bəli. Digər mənim papamdır. Aha, o da hərbiçidir. Papa hərbiçidir, bəli. Artıq neçə idik? Salamlayırıq papanı da buradan, atanızı. Allah bütün valideynlərimizi qorusun. Bir qız evladının atası haqqında könül dolusu danışmağı və bu şəxsən bizi sevindirir və heyrətlənmədim açığı. Bizim Azərbaycan adət-ənənələrində bu var. Evladlar həmişə valideynlərində fəxr edirlər. Bu barədə Müjgan, bizim sonraki bölümlərimizdə qonağımızla söhbət edəcəyik. Hələliksə sizin də sənətdən danışaq, yəni öz sənətinizdə. Bu rəsimlər nədir belə? Köynəyin üzərində? Köynəyin üzərində və arxa tərəfində var həmin rəsimdə. Aha, gözləyməsin bu əl işimi, hə? Nəzər... Hatırda düşünmək olar. Nəzər muncuğudur, bəli. Aha. Bu rəsimdə də göz var, altında kəsə saxıra. Açığı bu xardal rəngini daha çox bəyəndim. Çox xayiş edirəm. Daha çox çəkici rəngdir. Bundansa bunu daha çox bəyəndim. Siyah rəngi bəyənmədim açığı. Yəni, bəyəndi mi? Yəni, sadəcə bu daha çox diqqətimi cəlb elədi. Aha, xardal rəngi gedir də bu. Xardal rəngi gedir, bəli, xardal. Biraz açıq tonlarındadır bu. Bəli. Aha. Bu gödəkcə nədir? Haa, cizgi filmlərindən. Əziz valideynlər, evladınıza bu satışda var mı? İstəyə görə zəkazından hazırlanır. Sifarişlə hazırlanır. Bütün cizgi çəhrayı panter olsun. Ay, nə gözəl, nə maraqlı. Uşaqlar çox sevinəcəklər. Bu nədir burada bəs? Bunlar hamısı xanımlar üçündür, hə? Əslində, geyimlərin yarısı bəy geyimləridir. Məməlimdə gördüyünüz də bu sarıçqada və digər. Mən bunu istədim, soruşum, hə? Hamısı bunlar babamdan qalan geyimlərdir. Ekonomlu xanımdır ya. Müjgan xanım, gəlin gedək o gün şey zəhmət olmasa, bu geyimləriniz çox gözəl, öz yerində. Bu sənəti hansı yaş dönəmindən başladı sizinə? Çünki bu sualı bir sizinə ünvanlayıram sizə. Bəzən valideynlər görür evladlarında müəyyən işdə, adi, sadə karandaşla olsun, şəkillər çəkirlər və yaxud bir balaca sulu boya ilə, bir balaca ətrafı da hətta kirləndirə bilərlər, amma valideynlərə burada nə deyərsiniz? Hansı yaş dönəmində başladı bu sizdə məsələn?
Mende uşaqlıqdan başladı. Yani çəkirdim onda da, cizmaqar eləyirdim, eskizlərim var idi ki, bu da mamamdan gələn bir şeydi məndə. Qarşısını almadılar, yaxşı ki də daha çox irəli getməyimə səbəb oldular. Və artıq bir yerə gəlib çatmışam. Məncə valideynlər qarşısını almamalıdır uşaqların, yəni ətrafı kirləndi deyə danlayıb sənətdən ayırmamalıdırlar. Əksinə buraxmalıdırlar ki, daha yaxşı inkişaf eləsinlər, öz üzərində işləsinlər. Mən bir dəfə yadımdadır, biz həyət evlərində yaşayırdıq. Bir skamya hazırladım, o zaman çox lazım olurdu. Böyük bir tutaq ağacımız vardı, onun altında əyləşirdik. Yay vaxtlarında, televizorda, bayırda izləyirdik Azərbaycan televiziyasını. O vaxtlar çempionatları indikilər kimi belə yığılırdıq. Ailə üzvləri, dostlar, yaxınlar. Mən bir skamya hazırladım, rəhmətli əmi danladı məni ki, taxtanı da xərəb eləmsən, yaxşı hazırlamamsan, yenəcə biraz açığı deyim sizə beynimdə qaldı. İndi buradan istəyirəm valideynlərə sözünüzə qüvvət səslənim ki, ola bilsin bir addımda, birinci etapda, ikinci etapda biraz uğursuzluq olsun, uğursuzluqla qarşılaşsınlar uşaqlar, amma bundan çəkinmək lazımdır, qorxmaq lazımdır. Mən bir sual vermək istəyirəm. Bayaq bir ifadə işlətdiniz ki, sifarişlərə görə bunlar. Məsələn, geyim üzərində müəyyən rəsimlər hazırlayırsınız. Rəsimlərinizi ödəyir, yoxsa ki, o sifarişlər burada rol oynayır? Ya, təbii ki, bunu istəyirəm deyə nə deyirəm? Yəni, sırf sifarişə və ya maddi bir şeyə görə deyil. Həm də içimdən gəldiyi üçün, sevdiyim üçün və zətən başlayanda da birinci öz geyimlərim üzərində başlamışam. Özümə çəkə-çəkə, sonra gördüm tələbat var, dedim nəyə görə də bunu çevirməyəm. Deməli, hər ikisi var burada. Təbii ki. 51-in 49-una deyə bilərik, hə? Çox gözəl. Müjdən xanım, bugün bizə nə hazırlayacaqsınız? Bugün də krasovka üzərində işləyəcəm. Hazırda birini işləmişəm. Müjdən xanım, bu ketdi yoxsa ki, krasovka? İstəyən şey gəlir zaten. Bu, siz hazırlamışsınız, yoxsa? Bir tayını da hazırlamışsınız. Digər tayı belə olacaq, yoxsa fərqli bir görüntü olacaq? Eyni olacaq. Bu nədir? Daha çox alovun. Alovdur. Küləklər şəhəri odlar diyarı, əlverişin əvvəlində nahaq bu ifadəni işlətmədim. Bizim Müjgən xanım mənim sözümə dəstək olaraq gözəl bir, belə deyək, alovun köylələrini mi deyim, görünüşümü deyim, o ketə həkk eləyəcək. Müjgən xanım, bilirsiniz də bizim proqramımıza yaqın baxırsınız. Bəli. Proqramımız boyu biz sizdən bu işi gözləyəcəyik. Çatdırsaq, çox sevinərik. Amma yetərincə vaxtımız var. Bir də studiyamızda olan ap hava mı deyim, atmosfer mi deyim, sənət adamına həmişə rəvac verir. Və bura gələn rəssamlar həmişə söyləyirlər ki, tez bitirdim işim. Yəqin sizdə. Doğrudur. Bax, belə olacaq sizdə də. Çox sağ olun. Bir daha xatırladım ki, sənətkar bölümündə bizim gənc rəssamımız Müjgən xanım Məmmədlidir. Müjgən xanım hal-hazırda, bax, belə bir görüntünü bizə təqdim edəcək. Operatorlarımız, rica edirəm, iri planda göstərəsiniz. Ketin üzərində, krasovkanın üzərində bu görüntü olacaq. Bəli. Müjgən xanım, siz işinizdə olun, mən də burada aparıcı kimi öz işimdə olun və əziz tamaşaçılarımız məni göstərin, operator dostlarım, rica edirəm. Bu gözəl studiyamızı istəyirəm hal-hazırda, bir az əvvəl eşitdik, şənləndik, Nurlan Nəmazov bizim üçün gözəl bir şərqi ifa elədi. Yenə mən Nurlan bəyi studiyamıza bu gözəl meydana dəvət edirəm, səhnəmizə dəvət edirəm. Nurlan, söz musiqidə. Tarıq, gözəl işləmələr idi, maraqlı işləmələr idi. Nurlan, yenə də mahnılarım var da, yenə də bizim üçün ifa eləyəcəksən. İnşallah. Davam eləyəcək. Nurlanın bu gözəl ifası, bilirsiniz, Nurlan bizim televiziya Muğam müsabiqəsinin çox gözəl yadda qalan iştirakçılar biridir. Mən yadda qalan niyə deyirəm? Çünki hər bir sahədə təhsil çox önəmli bir rol daşıyır. Çox önəmli bir rol oynayır. Mənə də tez-tez müraciəti olanda müəyyən sənətimlə bağlı müəyyən məsələlərdə gənc evlatlarımızda mütləq və mütləq bu işin təhsilini almağı tövsiyə edirəm əziz tamaşaçılarınız. Sözü Nurlan, təhsildə niyə saldım? Bilmirəm, bilirsən ya yox. Elə sənə də tamaşaçılarımıza da bir daha xatırladım ki, 24 yanvar tarixi Birləşmiş Millətlər Təşkilatında artıq neçə illərdən bəridir ki, təhsil günü kimi qeyd olunur. Bax, bu barədə istəyirəm ki, əziz tamaşaçılarımız sizə növbəti məlumatı çatdıraq. Birləşmiş Millətlər Təşkilatının qərarına əsasən insan hüquqları haqqında ümumi bəyannamənin 26-cı maddəsi ilə təsbit olunan təhsil hüququnun daha geniş təbliği məqsədi daşıyır. Bax, bu günün önəmi.
Təhsil vasitəsilə insanların hüquq və imkanlarını genişləndirmək, planeti qorumaq, tərəqqiyə nail olmaq və sülhü möhkəmləndirmək mümkündür. Bəli, tamaşaçılarımız, bir halda ki, xatırladıq tarixi, bugünün tarixinə düşən bir çox hadisələri ön plana çəkdik. Elə mən düşünürəm ki, səhərimizin, səhər çağının təqvimdə bir gün rubrikasını, bax belə, səhifələməyin tam zamanıdır. Yanvar 2 dəfə Sovet İttifaqı qəhrəmanı olan Azərbaycanlı general-mayor Həzi Aslanovun anım günüdür. İkinci Dünya müharibəsi başlayanda o Ukraynada xidmət edib. 1941-ci ilin dekabrında Moskva ətrafında gedən döyüşlərdə göstərdiyi qəhrəmanlığa görə Qırmızı Ulduz ordeninə layiq görülüb. Həzi Aslanovun dəstəsi döyüşlərdə böyük şücaət göstərib. Düşmənin 30 əks hücumunu dəf edib, 1 batalyon piyada qoşunu, 30 tankı, 50 avtomobili sıradan çıxarıblar. Böyük Britaniyanın məşhur siyasətçilərindən biri, dövlət və hərbi xadimi Winston Leonard Spencer Churchill'in xatirə günüdür. O, ədəbiyyat sahəsində Nobel mükafatı alan ilk və yeganə hökumət başçısıdır. Winston Churchill rəssamlıqla da məşğul olub. Çəkdiyi tablolar dünya hərracında yüksək qiymətləndirilir. Adı tarixdə 100 ən çox öyrənilən şəxsiyyətlər siyahısına 46-cı şəxs olaraq daxil edilib. Xalq artisti, məşhur qarmon ifacısı Avtandil İsrafilovun doğum günüdür. Sənətkar bəstələdiyi, ifa etdiyi gözəl musiqiləri, rəqs havaları ilə sevənlərinin könlünü oxşamağı bacarır. Elmira, Qızıl Üzük, Məhərrəmkənd, Cəlali, Dağlar Oğlu, Sevgilim onun sevilən ifalarındandır. Avtandil İsrafilov Məhəllə, Məhəllə 2 Moskvada, Xalq Təranələri filmlərində də rol alıb. We'll be right back.
Ne güzel, ne güzel. Buradan bir daha təbrik edirik değerli sənətkarımız Xalqarçısı Avtandil Sırayfilovu. Onunla beraber Çin-Çin'e bak orada görsendi. Daha bir Xalqarçısı Sadıq Zərbəliyev bilirsiniz. Zərb aletlerinin güzel, mahir, sevilen ifaçılardan biri. Avtandil Mərməcan sağlığı arz oluyoruz. İnşallah onu bak studiyamızda görmək ümidiyle deyirik. Bəli, əziz tamaşaçılar, Avtandil müəllim kimi sənətkarlarımız uzun illərdir həm Azərbaycan səhnəsində, həm də dünya səhnəsində musiqimizi layiqincə təbliğ edib, bu qarmon aletini milliləşdirib və qarmon aletini təbliğ edib. İstər səhnələrdə, istər el şənliklərimizdə, bayramlarımızda, toylarımızda və s. və ilaxır. Elə toylardan söz düşmüşkən, Avtandil müəllimi qeyd elədik. Bizim yerli sənətkarlardan istəyirəm keçi dalaq bizim dünya şöhrətli, dünya səhnəsinin sevilən ulduzlardan biri Jennifer Lopez'e bir aldaki toydan söhbət saldıq. Onun kinomanlar bilir. Artıq bax təqdimat mərasimindən də bizim rejissorumuz kadrları getirdi ekrana. Şatkan Wedding adlı bir kino komediya orta ərsəyə gəlib. Bilirsiniz, bəzən buna toy macerası da deyirlər, bəzən silahlı toy da deyirlər. İngilizce'de bir neçə məna verir bəzən söz. Bax, təqdimat mərasimində baş verənlər barədə istəyirik sizin nəzərinizdə çatdıraq, əziz tamaşaçılar. Təqdimat mərasimində ekran işinin baş qəhrəmanlarını canlandıran 53 yaşlı müğənni aktrisa Jennifer Lopez və 50 yaşlı aktyor Josh Duhamel. Həmçinin digər aktyorlar, yaradıcı heyət və qonaqlar qatırıblar. Bax, hal-hazırda görürsünüz bu kadrları. Biraz operatorumuzdan rica eləyəcəydim. Yox, onların operatorudur. Rica eləyə bilmərəm ki, J-Lo'nu bir ümumi planda görək. Çünki J-Lo şəffaf 5 libasda. Zaten ondan da gözlənirdi. Hər zaman transparan giyimlərə üstünlük verir bu xanım. Duhamel isə qara kostyumda görüntülənib. Bax, bu tədbirdə hal-hazırda görürsünüz. Səsini verə bilərikmi, əziz rejissorlarımız? Səs rejissorumuz. Bəli, onu da qeyd edək ki, romantik komediyanın rejissoru Jason Moore, senari müəllifi isə Mark Hammer. Bəli, əziz tamaşaçılarımız, proqramımızı davam etdiririk dünya ulduzlarından. İstərdim ki, söyleyeyim sizə sənət, tarix və bu sənəti, incə sənəti, incə sənətin bir çox sahələrini, tarixi elə muzeylər özündə birləşdirir. Söz yox ki, bir sıra fərqli, maraqlı ölkələrə gedəndə məhz o ölkənin muzeylərinə başvururuq, əziz tamaşaçılarımız. O ölkənin tarixi haqqında, keçdiyi yol haqqında istəyirik ki, məlumatlanaq, bilək. Yox, əgər buna imkanımız yoxdursa, səhər çağını izləyirik. Bizim əməkdaşımız Fidan Eldarovanın təqdimatında, daha doğrusu onun bələdçiliyi ilə dünya muzeylərinə bir səyahət, bir tele səyahət edəcəyik. Muzey milli mədəniyyət nümunələrinin qorunduğu məkandır. İstər keçmişin bizə gəlib çatan qiymətli tarixi mədəniyyət abidələri, istərsə də müasir dövrdə yaradılmış gözəl sənət nümunələrini gələcək nəsillər üçün mühafizə edir. Dünya muzeyləri içərisində bir çox tanınmış və yüksək nüfuza malik olanları var ki, burada daha çox məşhur maddi mədəniyyət nümunələrinə rast gəlmək mümkündür. Bugün sizinlə dünyaca məşhur olan incəsənət nümunələrinin qorunub saxlanıldığı muzeylərə nəzər salacağıq. Bunlardan biri New York Müasir İncəsənət Muzeyidir ki, burada Salvador Dali'nin yaddaşı nəzmi, Van Gogh'un Ulduzlu Gecə əsərləri qorunub saxlanılır. İntibah dövrü nümunələrinin saxlanılır.
Adlandığı digər bir məkan Prado Muzeyidir. Muzeydə Rafael Santi'nin Yoluxma, Rembrandt'ın Artemisia kimi məşhur nümunələri sərgilənir. Bunu da qeyd edək ki, Prado Muzeyində Leonardo da Vinci'nin Mona Lisa əsərinin bir versiyası da saxlanılır. Tarixi nümunələrin saxlandığı yerlərdən danışdığımız zaman, məşhur Şeyx Səfi xalçasının qorunduğu Böyük Britaniyanın London şəhərində yerləşən Victoria və Albert Muzeyini də unutmaq olmaz. Dünyaca məşhur olan bu muzeylər özündə tarixin füsünkar abhavasını, həmin ölkənin veya şəhərin keçmişdəki izlərini, saxlanılan incəsənət nümunələrinin əsrarəngizliyini qoruyub saxlayır və nəsillərə ötürür. Fidan Eldarova, Mirzə Abbasov, Səhər Çağı. Mədəniyyət Nazirliyi 2023-cü ilin Heydər Əliyev ili elan edilməsi ilə bağlı mədəniyyətə bağlı ömür layihəsinə başlayıb. Layihə çərçivəsində Ulu Öndər Heydər Əliyevin müxtəlif illərdə iştirak etdiyi mədəni tədbirlərdən tarixi fotoşəkilləri, mədəniyyət və incəsənət sahəsində səsləndirdiyi fikirləri paylaşılacaq. Müxtəlif rubrikalarla təqdim olunacaq layihə Nazirliyin rəsmi saytında və sosial media hesablarında yerləşdiriləcək. Qədim Misirin 3300 illik sirlərini açan maraqlı səyahət. Bu tarixi maceraya İstanbulda şahid olmaq mümkündür. Belə ki, Uşaq Kral Tutanhamonun Xəzinələri adlı nadir ekspozisiya Unique Expo mərkəzində nümayiş olunur. 9 yaşında taxta çıxan, 19 yaşında müəmmalı şəkildə ölən Firon Tutanhamon, faciəvi həyat hekayəsi, ölüm maskası, tabutu daxil bütün qiymətli əşyaları, sir dolu hakimlik dövrü ilə 100 ildir kiçikdən böyüyə milyonlarla insanın diqqətini cəlb edir. Uşaq kral təxəllüslü Tutanhamon Misir tarixinin keşməkeşli dövründə taxta çıxıb. Onun hakimiyyəti dövründə Misir yenidən öz qədim çoxallahlı dininə qayıdıb. Bu məlumatlar unikal sərgiyə marağı daha da artırıb. İngiliz arxeologu Harvard Carter'in 1922-ci ildə toxunulmamış vəziyyətdə tapdığı məzar və içindəki qiymətli əşyalar bugünə kimi Krallar Vadisində aşkar edilən ən zəngin və ən möhtəşəm xəzinə hesab edilir. 1960-cı ildən bu yana Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, Kanada, Yaponiya, Fransa kimi müxtəlif ölkələrdə nümayiş etdirilən, ziyarətçi rekordları vuran Tutanhamon xəzinəsi sərgisi bu gün də sənətsevərlərin diqqət mərkəzindədir. Kızıl Kral da adlandırılan Tutanhamonun şərəfinə təşkil edilən sərgidə qiymətli daşlarla ölüm maskası, Misir ilahələrinin təsvirləri olan tabut, qızıldan taxt, heykəllər, müxtəlif mebellər, at arabası, silahlar ziyarətçilərin böyük marağına səbəb olub. 60 ildən artıqdır ki, dünyanı gəzən qiymətli əşyalar Misirdə Krallar Vadisində tapılmasının 100-cü il dönümü münasibəti ilə İstanbulda da təqdim edilib. Burada 20-ci əsrin ən böyük arxeoloji kəşflərindən biri hesab edilən xəzinədən 470 əsər nümayiş olunur. Tarixi İpək yolu üzərində 2011-ci ildə 30 min kvadrat metr sahədə açılan Zeugma Mozaika Muzeyi Qaziantepdə yerli və ziyarətçilərin ən çox ziyarət etdiyi yerlərdən biridir. Prezident Mədəniyyət və İncəsənət Böyük Mükafatına da layiq görülən muzeydə nadir nümunələr nümayiş olunur. Onların arasında Qaraçı Qız Mozaikası, Mars heykəli, Roma fəvvarələri və Fərat çayı sahilindəki villalarda aparılan xilas etmə qazıntıları zamanı üzə çıxarılan bənzərsiz mozaikalar da var. Bu əsrarəngiz muzey açıldığı ilk vaxtlarda 70 mindən çox ziyarətçi qəbul etmişdirsə, bura olan marağın artması nəticəsində ziyarətçi sayı artaraq təxminən 500 minə çatıb. Ötən il muzey üçün çox uğurlu olub. Bu səbəbdən 2023-cü ildə Zeugma Mozaika Muzeyində ziyarətçi sayının 600 mini keçəcəyi gözlənilir. 3
72 ilə yaxın dünyanın ən böyük mozaika muzeyi olan Zeyukma birinciliyi 2014-cü ildə Hatayda açılan Arxeologiya Muzeyinə verib. Belə ki, Arxeologiya Muzeyi gün ərzində 3000-ə yaxın ziyarətçi qəbul edib. Qeyd edək ki, Zeyukma Muzeyi həm memarlıq baxımından, həm də müasir texnologiya təchizatına görə diqqət cəlb edir. Uzun illər müəyyən hissələri itmiş və ya dağılmış mozaikalar lazer vasitəsilə bərpa olunur. Həmçinin buradakı nadir sənət nümunələri 13 müxtəlif rəng çalarlarında təqdim olunur. Hal-hazırda bizim musiqi qonaqlarımızdan biri, gənc amma çox istedadlı xanım ifaçılarımızdan biri Səbinə Asim idi. Səbinə xanım, xoş gördük sizi bizim efirdə. Mən də xoş gördüm. Çox sağ olun təklifinizə görə, çağırdığınıza görə və hamınızı salamlayıram. Xoş günlər arzulayıram. Siz ancaq belə əcnəbi mahnılar ifa edirsiniz. Bizim yerli estradadan, milli mahnılarımızdan ifa edirsiniz. Hansı bəstəkarlardan ifa edirsiniz? Evet. Hansı ifaçılarımızın repertuarına müraciət edirsiniz? Biraz klasiklərdən danışsaq əgər. Məncə, klasiklərdən danışsaq, ifaçıların repertuarına çox nadir hallarda yəni, müraciət edirsiniz. Əsasən öz mahnılarınız. Yox, əsasən bəstəkarlarımızın mahnılarından ifa edirəm. Köhnə mahnılarımızı. Həndə o da kimlərin ise repertuarındadır da, xanım qız. Yox, lap köhnələrdən danışsaq, köhnələrdən, yəni indiki zamanədən danışmayanda. Sağ olun, Səbinə xanım. Siz belə eləyin də, gələn verilişlərimizi Allah qoysa, sizi mütləq öz mahnılarımızla da gözləyəcək. Mənə çox maraqlıdır, çünki sizin səs potensialınız çox gözəldir. Düşünürəm ki, Flora xanımın mahnıları olsun, Elmira xanımın mahnıları olsun, digər bizim sevilən Oqtay Ağayevin mahnıları olsun, sizin repertuarda, sizin ifanızda bir fərqli olar və gənclərə də xitab edilər bu mahnılar. Mən belə düşünürəm. Hələ biz Səbinə xanımla, Səbinə Asimlə daha bir gözəl mahnı eşidəcəyik, dinləyəcəyik. Hələ isə Səbinə xanım, minnətdarıq sizə. Təşəkkür edirik, çox sağ olun deyirik sizə. Və ifaçılar, əlaxsus səslə çalışan adamlar, bura aparıcılar da daxildir, müəllimlər də daxildir, müğənnilər də daxildir. Ümumiyyətlə, səslə çalışmasaq belə, insanın səsində problem olanda, insanın sağlamlığında və əlaxsus bu səs, bu, belə deyək, ağrı, tənəffüs sistemi, belə deyək, soğuq deyəndə, tənəzzülü uğrayanda insan özünü çox pisimiz hiss eləyir. Həddindən artıq çox pisimiz hiss eləyir. Yəni, mənim sözümün məqzı odur ki, ifaçılar olmasın, səslə çalışanlar olmasın, insanın səsi çıxmayanda, bax, belə deyək, sözün əsl mənasında insana çox pis təsir edir. Bax, bu viruslar mı deyək, qriplər mi deyək, boğaz ağrıları deyək, burada mütləq və mütləq şəkildə özünüzü qoruyun. Elə növbəti xəbərimizdə bu barədədir ki, viruslar, bilirsiniz, çox ağırdır, gəlir, həmən-həmən orqanizmdən çıxmaq bilmir, 10-15 gündən sonra yenə də özünü bir şəkildə göstərir. Bax, bu barədə bizim əməkdaşlarımız sizin üçün maraqlı bir məlumat hazırlayıblar. Ədviyyatlar, bax, hal-hazırda görürsünüz zəncəfili, onların hazırlanma prosesi, müəyyən çayları mı deyək, isti içəcəkləri mi deyək, hazırlanma prosesi haqqında istəyirik sizə məlumat verək. Ədviyyatlar güclü mikrob, virus və çox, belə deyək, effektiv bir təsirə malikdir. Soğuq dəymə zamanı ədviyyatdan istifadə nəfəs yollarını selikdən və mikroblardan təmizləyir. Boğaz ağrısını azaldır, xəstənin vəziyyətini xeyli yüngülləşdirir və sağalmanı, əziz tamaşaçılar, orqanizmin bərpasını tezləşdirir. Soğuq dəymə zamanı faydalı ədviyyatlı içki hazırlaya bilərsiniz ki, bax, istəyirik bu barədə sizə məlumat verir. Kiçik bir termosa yarım çay qaşığı sarı kök, yarım çay qaşığı darçın, yəni toz darçından söhbət gedir. Süzgəcdən keçirilmiş zəncəfil kökü, təxminən 3-4 cm uzunluqda zəncəfil kökü, bu da bir çay qaşığı qədərində eləyir, yanılmıramsa. Üzərinə bir stəkan isti su tökmək, bir saat termosda gözlətmək, yəni dəm alsın termosda, hal-hazırda bax, görüntülərdə də bunu çox gözəl şəkildə, aydın şəkildə görürsünüz. Sonra dəmləməni yerin. Və gün ərzində bir neçə dəfə yarım stəkan olmaqla için və bu çox gözəl bir nəticə verəcək. Bir qeydi də əsas məqamlardan birini də söyləyim ki, məhz dəmlədikdən sonra içməzdən əvvəl bal və limon suyu əlavə edərsiniz. Bu da bu gözəl isti içkiyə çox gözəl bir effekt verəcək. Valla, zəncəfil hələ min dərdin dərmanıdır.
toz darçın olsun, qan dövranını gücləndirir. Qan dövranı güclü olan orqanizmdə də bilirsiniz, mikroblara qarşı çox gözəl bir vasitədir qan dövranının güclənməsi. Əlaxsus bax bu tərəflərdə, boğaz sistemində, bu limfalarda qan dövranının güclü olması çox gözəl bir effekt verir əziz tamaşaçılarımız. Mən düşünürəm ki, çox faydalı bir məsləhət verə bildik sizə. Düzdür, dünya aləmdə, internet resurslarında, müəyyən sosial şəbəkələrdə bu barədə çox deyilir, çox danışılır. Amma ən rahat, belə deyək, isti içəcəklərdən biridir. Əgər xəstəsizsə, yastığınız yüngül olsun, bu içəcəkdən hazırlayın. Allah səbəb salsın. Necə deyərlər. Bəli, proqramımızı davam etdiririk. Biz sizə söhbət açdıq bax, bu mərhəmdən, amma bir çox çaylar var ki, məhz onlar elə qış aylarında istifadə olunmalıdır. Bilmirəm, böyüklərimiz deyirdilər, keçid dövrüdür, payız dövründə, nə bilim, yaz-bahar dövründə bu hadisələr olur. Amma mən düşünürəm ki, ilin hər mövsümündə özümüzü gözləməliyik. Yay aylarında, xüsusən xəstələrində insana çox fərqli bir belə deyək, can ağrısı verir ki, bu şeylərdən danışmaq istəmirəm, əziz tamaşaçılarımız. Hə, isti içəcəklər haqqında danışım. Çay, biz azərbaycanlıların çox sevdiyi bir çay haqqında istəyirəm sizə danışım. Daha doğrusu bir yox, bir neçə çay növü haqqında danışım. Hansı ki, qış aylarında mütləq və mütləq bu çaylardan istifadə etmək lazımdır. Növbəti sujetimizdə. Çayı hamı çox sevir. Hər fəsildə sevilə-sevilə içilir. Fərqli tərkibi və dadları ilə qış aylarının vazgeçilməzi olan qış çayı diqqət mərkəzindədir. Həm fiziki, həm də ruhi rahatlığı təmin edən qış çayının faydaları çoxdur. Bədəndə istilik tarazlığını təmin edən, aromatik dadları ilə bu çay günə enerji ilə başlamağı asanlaşdırır. Soyuq aylarda orqanizmin müqavimətini yüksəltmək üçün hazırlanan qış çayının tərkibi əsasən qara istiot toxumu, zəncəfil, mixək, darçın çubuqlarından ibarətdir. Bu ətirli çayın hazırlanması və dəmlənməsi zamanı ətrafa xoş qoxu yayılır. Stəkana süzdükdən sonra onu bal və bəhməzlə şirinləşdirib içmək olar. Bu çayın tərkibində vitaminlər kifayət qədər çox olduğu üçün qış boyu içildikdə orqanizmdə istilik tarazlığını təmin edir, immunitet sistemini gücləndirir və qrip, soyuq dəymə kimi xəstəliklərin qarşısını alır. Tərkibində olan cökə, limon, zəncəfil və çoban yastığı kimi bitkilərdən hazırlanan qış çayları psixoloji fayda verir və gündəlik stresi aradan qaldırır. Qış çayları müxtəlif tərkibli dadlarla hazırlana bilər. Bu da təbii ki, zövqə görə dəyişir. Nərmin Aslan, Mirzə Abbasov, Səhər Çağı. Bəli, əziz tamaşaçılarımız, efirimiz davam edir. 24 yanvar 2023-cü il tarixinə düşən Səhər Çağıda bərabərliyimiz davam edir. Bol materiallarımız var, informasiyamız var. Qonaqlarımız da gəlməkdədir. Kulisdə də görürəm onları, əziz tamaşaçılarımız. Qonaqlarımız haqda bir az sonra, amma çox maraqlı, çox önəmli, Türk dünyası üçün önəmli bir xəbəri nəzərinizə çatdırın. Belə ki, Dədə Qorqudun, yəni bu sevgi oxuduğumuz filmin də gördüyümüz Dədə Qorqud dastanının yeni tapılmış nüsxəsinin hazırki əlifbaya uyğun nəşri hazırlanır. Bax, bu barədə silikin növbəti xəbəri sizə çatdıraq. Belə ki, Dədə Qorqudun yeni tapılmış nüsxəsinin bərpası artıq başlanılıb. Bunun açıqlamasını Profesor Ərsən Ərsoy bildirib. Onun sözlərinə görə proses davam etdirilir. Dədə Qorqud kitabının əlyazması Bursa Bələdiyyəsinin əlyazmalar və Quran muzeyində saxlanılır. Kitab bu dəqiqə hal-hazırda bərpa mərhələsindədir. Bu mərhələdən sonra onun orijinal və günümüzün əlifbasına uyğunlaşdırılmış versiyasında nəşrlərin hazırlanması nəzərdə tutulub deyə Ərsoy öz fikrinə bax belə yekun vurub. Onu da qeyd edək ki, nüsxə ötən ilin mart ayında Türkiyəli kitab kolleksiyacı Mehmet Yayla tərəfindən aşkar olunmuşdu. Yeni nüsxə kitabı Dədə Qorqudun Dresden muzeyində bir çox belə deyək, nüsxəsinə daha çox bənzəyir. Onu da söyleyeyim ki, Dresden'də də 12 boy var, tapılmış nüsxədə də bu boylar yer almaqdadır, əziz tamaşaçılar.
Bəli, biz Dədə Qorqud haqqında çox məlumatlıyıq, ən azından bunu söyleyeyim. Çünki Dədə Qorqud dastanlarını özündə əks etdirən 1980-ci illərin əvvəllərində ortaya ərsəyə gəlmiş Dədə Qorqud filmi var ki, bu filmdə Azərbaycan film, belə deyək, sənnaməsində çox özəl bir yeri var. Həm rejissura baxımından, həm gözəl aktyor oyunu baxımından. Orada olan Emin Sabitoğlu bəstələri bir bambaşqa aləmdir. Əziz tamaşaçılarımız. Bəli, biz proqramımızı davam etdiririk. Növbəti xəbəri istəyirəm nəzərinizə çatdırım. Belə ki, 2023-cü il Qara Qarayevin 105 illiyi çərçivəsində bir çox tədbirlər həyata keçirilir. Fevralın 6-sında Mədəniyyət Nazirliyinin dəstəyi ilə Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında dahi bəstəkarımız Qara Qarayevin 105 illiyinə həsr olunmuş Qara Qarayev 105 adlı konsert təşkil ediləcək. Konsertdə dirijor, əməkdar incəsənət xadimi Elşad Bağırovun rəhbərliyi altında Qara Qarayev adına Azərbaycan Dövlət Kamera Orkestri çıxış edəcək. Konsert proqramında bəstəkarın əsərlərindən nümunələr daxil edilib. Biletləri itiket.az saytı və şəhərin kasalarından əldə etmək mümkün olacaq əziz sənət sevərlər. Bəli, gözəl Qara Qarayev əsərlərindən ibarət bir bayram təntənəsi yaşanacaq. Azərbaycan Dövlət Akademik Filarmoniyasının səhnəsində əziz tamaşaçılarımız çox qısa bir aradan sonra proqramımız qaldığı yerdən davam edəcək. Bəli, əziz tamaşaçılarımız, söylədiyimiz kimi efirimiz qaldığı yerdən davam eləyir və mən istərdim ki, qonağımızı sizə təqdim eləyim. Biz zaman-zaman Cənubi Azərbaycan, Güney Azərbaycanın mövzusuna proqramımızda yer ayırmağa çalışırıq. Bu dəfəki belə deyək, mövzumuz çox maraqlı bir mövzudur. Hansı ki, Güney Azərbaycanlılarının şairləri mi deyim, yazarları mı deyim, öz əsərlərində bizim adət ənənləri, milli mənəvi dəyərləri necə təbliğ edirlər? Onları öz oxucularına, öz tamaşaçılarına, öz dinləyicilərinə nə cür çatdırırlar və bu barədə qonağımızla söhbətə başlayacaq. Qonağımız isə Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutu, Cənubi Azərbaycan Folkloru Şöbəsinin aparıcı elmi işçisi, filologiya üzrə fəlsəfə doktoru, Azərbaycan Yazıçılar və Jurnalistlər Birliyinin üzvü olan Qiymət xanım Məhərrəmlidir. Qiymət xanım, sabahınız xeyir olsun. Xoş gördük sizi bizim studiyamızda. Çox şadır ki, məhz bax belə mövzuda sizinlə həm söhbət oluruq, əziz Qiymət xanım. Onu söyləyim ki, bu ilk olaraq bir genetik faktordur. İstəyirəm bu barədə bir giriş olaraq fikrimi bildirim. Daha sonra bizim belə deyək, ana laylası, hansı ki bizim sevgah üzərində ana laylasıdır, anamızın məsləhətidir, daha sonra biraz böyüyəndən sonra onların valideynlərimizin nəsiyyətidir, daha sonra təhsil aldığımız ocaq, müəllimlərimiz, hansı ki ikinci valideynlərimiz saydığımız müəllimlərimiz bizi vətən təəssübkeşi olmağa, vətəni sevməyə, ailəmizi sevməyə, öz soyumuza, kökümüzə bağlı olmağa belə deyək, səsləyirlər, çağırırlar. Bax, belə insanlar var olsunlar, sağ olsunlar, amma mövzumuzda Güney Azərbaycanı, hansı ki Güney Azərbaycanı bizim ən çox sevdiyimiz bir bölgəmiz, Təbriz olsun, Ərdəbil olsun, bax, orada yazarlar, bax, bu mənəvi, milli dəyərləri necə təbliğ edirlər? Bax, bu barədə bizə söhbət açardınız. Rəşad bəy, mövzumuz o qədər həm ilginçdir, həm maraqlıdır, həm də ki, günümüzlə o qədər izədə səsləşir ki. Bəli. Mən çox sevindim belə bir biz mövzu ətrafında söhbət eləyəsiyik. Biz uşaq idik, mən Şəki doğumluyam.
Bizde o vaxt bulaq verilişinde güneyden gelen sesler, yani elə bir rubrika altında ses, biz o sesi Azerbaycan radyosu, bulaq verilişinde nəzərdə tutursunuz. Araz radyosundan. Aha, biz Məhruqə Sadıqovanın təqdimatında. Bəli, bəli, Səməndər Rzayevin təqdimatında o sesleri biz radyodan eşidirdik və atanalarımızdan, yani bizim kendimizin özünde, Şəkinin özünde güneyden gelen o vaxt onlara demokratlar deyirdilər də. Yani gəlib burada məskunlaşmışdılar. Halbuki biz Can bir, qan bir, qardaşlarıq, bazılarıq. Bu Şəkinin özündədir bu? Şəkinin özündə deməli yaşayanlar var idi. Bəli. Bizim onlarla, yəni bir növ məhlə demək olar da. Bəli. Demək, nəyi demək istəyirəm? Nəyə qadağa qoyarsansa insan ona can atar. Qadağalar, o ziddiyyətlər, o çaxnaşmalar, o durulmalar, bulanmalar, vulkan kimi püskürər, bir üzə çıxar. İnsanlar bir-birini o çətin məqamlarda axtarmağa çalışırlar. İnsan refahı nə qədər yaxşı olarsa, bəlkə də elə günüylə razılaşıb halıyla, yəni bəlkə də razılaşar, gününü xoş keçirməyə çalışar. Amma elə insanlar var ki, ömrü boyu o həsrəti yaşamış insanlardır. Məsələn, mənim belə bir şeyim var idi, Öcəyliyə Öcəylərdən Öcəydi, güneyinə həsrət qalmış quzeydi, şəhidlərə məzar olmuş muzeydi, dünyam mənim, dünyam mənim, iç dünyam. Mən elə bilirəm ki, o böyüklərimizin bizə yansıtdığı, o radiolardan biz eşitdiyimiz o həsrətli nəğmələr, bəstələr bizi, yəni o deyimlər, o bayatılar bizi, məsələn, güney həsrətini biz nə qədər dəyərin qəlbimizdə köş saldığını, yəni bizə yansıdırdı, başa salırdı. Sonradan Bəxtiyarımızın o Gülüstan poeması, biz oxuduqca, biz məsələn Söhrab Tahir dedikcə ki, yarı bölünməkdən elə qorxmuşam, çöpü də ikiyə bölmərəm daha. Məsələn Məmməd Araz deyirdi ki, tutaq ki, Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Çünki o ana yurd ikiyə parçalanmış, bölünmüş, Araz həsrətini yaşayan, yəni yazıq Arazın heç bir dərdi olmadan, heç bir yəni günahı olmadan ona ikiyə bölən dedilər. Amma ki, halbuki Arazın nə günahı var idi ki, yad elilər, yadlilər, indi necə ki, İran Azərbaycan, Güney Azərbaycanımızın başına o Fars Molla rejimi hansı yəni oyunları gətirir, hansı zülümlər, istibdadlar içində bizim əslində bizdə hər zaman olub, bizim Bakımızdan, Şəkimizdən olsun, Naxçıvanımızdan olsun, elə Xudafərindən boylanmışıq. Zaman. İstər nəğmələrimizdə, istər siz söylədiyiniz kimi poeziyada. Arazı ayırdılar, qumilə doyurdular. Yəni bunlar nədən yaranıb? Bu əsrlərin, tarixlərin söhbətidir ki, gəlir. Yəni bu ağırlar, bu yanğılar bizim içərimizdə o birləşmək, bir olmaq, bütöv Azərbaycan yəni ideallarına doğru bizi həmişə səsləyib, bəli. Biz Təbrizdə çox olmuşuq. Mən ilk dəfə 2005-ci ildə Təbrizdə oldum. Biz Urmiyaya gedirdik. Məhərrəm Qasımlı gəlir, Məhsun Nağsoylu gəlir, bizim doktor Şahin Fazil. Yəni bir çox Şəfəq xanım Əlibəyli Urmiyada xalqan şünaslı konferansı keçirilirdi. Biz ora gedəndə axşam çağına düşdük, avtobusla keçirdik Təbrizdən ilk dəfə. Avtobusdakılarımızın hər biri, o professorlar ilk dəfə Təbrizi gördülər, biz onda xeyli cavan idik bu yaşdan. Onlar düşdülər, orada hayrəsi bir ağaca sarıldılar, gözyaşı tökdülər. Halbuki bizim vaxtımız da yox idi, o imkanımız da yox idi. Bizim bir marşrutumuz var ki, biz Urmiyaya getməli idik. Və hamı həsrətli-həsrətli döndü, getdi, gəldi. Və bizim Təbrizə olan sevgimiz bizi təzədən, yenidən Təbrizə üz tutmağa sövq elədi. Biz dəfələrlə Təbrizdə olduq və o ailələrin qonaqları olduq, ayrı-ayrı ailələr. Qümmət xanım, elə sözünüzə qüvvət, Təbrizdə dəfələrlə mən də olmuşam. Bizim rejissorlarımız da Təbrizin gözəl xiyabanlarını, küçələrini ekrana gətirirlər. Biraz əvvəl Şah gölünü də gördük oradan. Bəli, bəli. Təbrizi qardaşlarımızın... Hal-hazırda el gölü deyirlər. Bəli, el gölü deyirlər. Nə gözəl, nə gözəl. Dəfələrlə olmuşum. Bəli, tez-tez biz də qonaq oluruq orada. Və Təbrizin küçələrindən gedəndə məşhur bizim o xalq mahnısı Qaragiləni xatırlıram. Özdə Rubaba xanımın təqdimatında. Təbrizin küçələri dolanmada olan küçələrdir. Amma insana elə böyük zevk verir. Gedirsən əziz tamaşaçılar.
Azərbaycan türkçəsində eşidirsən. Bəli, bəli. Sözün əsl mənasında gözəl o şirin Təbriz ləhcəsində eşidirsən. Hansı ki Fərman Kərimzadə öz əsərində dəfələrlə Ərdəbil ləhcəsini də qeyd eləyir. Təbrizdə olan ləhcəni də qeyd eləyir. Mən çox xoşhal oluram. Elə onların təbiri getsək. İnsan çox xoşhal olur. Bəli. Bir də ailələrin qonağı oldu. Yəqin siz də sezmişsiniz bunu. Təbrizdə nə qədər belə deyək, modern ailələr olsun, evlərində sağlıqlarına qismət, gözəllik, cah-cəlal, bunlar öz yerində. Amma mən çox sevdim onlarda neyi və özlərinə də söylədim. Bizim milli mənəvi dəyərlərimiz, əsl azərbaycançılıq qorunmaqdadır orada. Bəli, bəli. Bax, bu barədə sizin fikirlərinizi eşidir. Bəli, Rəşid bəy, çox doğru vurğuladınız. Yəni, biz də dəfələrlə, orada çox yaxın dostlarımız var. Halbuki burada gələndə onlar biz qonaq edirik, ölkəmizi, respublikamızı dolandırırıq qarış-qarış və onların o qədər böyük sevgisi var ki, onlar burada göz yaşı içində gəzirlər, özünüz də bilirsiniz və biz də orada. Ailənin qonağı olanda bir dəfə biz bir nəfərlə daha doğrusu onu bizlə görüşdürdülər. Rübabə Muradovanın xalası oğlu. Aha, onlar Ərdəbildəndilər. Bəli, bəli. Onu dəvət elədilər. Təbrizdə səhv eləmirəm ki, yaşayır. Çünki o bəli. Tezliyinlə o gəlib çata bilməzdi çox güman ki. Bəli. Və o göz yaşları içində yəni, danışdı Rübabə xanımla. Və bizdən bir istəyi olmuşdu ki, Qaragilə mahnısının sözlərinin əslin kimə məxsus olduğunu biz öyrənə bilək. Doğrusu mən onu yəni axıra hələ ki çatdıra bilməmişəm. Amma çox çalışaram ki onu bir həmin bəy üçün dediyi də o arzuna onu çatdıra bilərdik. Bəli. Demək, ailələrdə nə yaşadılır? Yəqin siz bilirsiniz. Mən vurğun oldum yəni bu yaxınlığa. Biz əvvəl elə bilirdik ki, hər bir evinə çəkilib, orada yaşayır. Yəni, başqa, hərdən deyirik ki, dilimizi yaşatmırlar, məktəbləri yoxdur, nə? Amma ən gözəl dilin elə kökünü, qaymağını ailələrdə biz hiss elədik, gördük. Çünki onlar ədəbi məclislər təşkil edirlər. Tutaq ki, məsələn, bir 20 ailə, 30 ailə yığışır bir evdə. Cəmləşirlər. O bizdə məcməli şuara deyirlər də şairlər məclisi və məclisi üns. Orada, bəli, məclisi üns. Belə yığışırlar həmçinin orada muğam ustaları. Bəli. Bəli. Sonra əgər fikir verdisə orada hamı oxuyur. Bizim kim deyil. Bəli. Bizdə konsert salonlarına girərsən ya olsun şairlər məclisinə hamı susub oturar. Elə bil ki utanarlar ona reaksiya verməyə. Amma biraz. Orada hamı bir nəfər gücü nisbətində təbii bəli, ki. Gücü nisbətində. Məlum ki, hamı nə müğənni deyil, ya xanəndə deyil, ya şair deyil. Amma hamı klassik ədəbiyyatı bilir, folkloru bilir onlarda. Bəli. Bizim mahnıları da bilir. Bizim mahnıları da ki, bəli. O heç mahnılardan ötürü deyilər ki, Rəşid müəllimin necə də ifa edirlər. Bəli, Rəşid müəllimin mahnılarını, bütün xalq mahnılarımızı. Bəli. Onlar elə istən, elə gözəl oxuyurlar və bütün məclislərdə tardı, qarmondu, nağaradı, sazdı, bax dəfti, bunlardan bəli, dəfti, çox gözəl ritm duyğuları olur. Bəli, siz də şahid olmuşsunuz ki, dəfinə. Mən bir dəfə yenə bir evə aparmışdılar. Çox vaxt həyat yoldaşımla gedirəm müzisiyam. Yəni orada bildilər ki, mən sözlərimə Könül Xasiyevanın bir diski çıxıb, muğam diski. Mən onu göstərdim, onlara hədiyyə elədim. Mən də sizin sözlərinizi oxumuşam. Bəli, bəli. Mən oxumuşam. Bəli. Ruhu şad olsun, rəhim bəstəsidir. O qız məni sevmədi. Çox sağ olun. Mən buna görə sizə təşəkkür edirəm bizim görüşlərimiz. Gözəl sözlərə görə. Buyurun və o evdə. Bəli, o evdə deməli, mən özümə borc bildim ki, mən Könül xanımla, Könül Xasiyevanın bir bağlantı qurum. Aha. Bəli. Nə gözəl. Bəli, bəli. Biz, maşallah, internet resursları elə səviyyədədir ki, sənlə bağlantını qurmaq olur. Çox sağ olsun Könül xanım da bizim güneylilərimizi, güneyli qardaş bacılarımızı, yəni qırmadı, bir ana muğamı oxudu. Vasitəsilə bir canlı şəkildə inanın, o təəssüratı onlar hələ də yaşayırlar. Hələ də o sevgilə, yəni dəfələrlə ondan sonra bura gəliblər. Oradan Könül xanım o vaxt bir sağlam vaxtında Allah can sağlığı versin böyük sənətkarımıza konsertinə gəldilər təzədən. Yəni çox sevirlər bizim muğamlarımızı da, xanəndələrimizi. Bizim kanallarımızı da izləyirlər. Valla bizdən də belə deyək. İndi tamaşaçılarımız inciməsin, bizdən də belə öndə izləyirlər bütün kanalları, bəli, orada bəli. Gedən musiqili verilişlər bəli. Olsun, ədəbi proqramlarımız olsun, dəfələrlə elə deyiblər. Sizin bərnamə çox gözəldir. Görürsünüz, canlı siz də şahid olmuşsunuz da görürsünüz. Məsələn, onlarda dediyimiz kimi, o qədər bir-birinə istiqanlıq var, ailələr o qədər bağlıdır bir-birinə. Məsələn, bizdə tutaq ki, bir neçə ailə bir yerə yığışarsa, durub yəni ortada rəqs eləməyə
çoxumuzun cürəti çatmaz da, ona bir yüngüllük kimi baxarıq. Amma orada o qədər gözəldir, o qədər təbiidir, hamısı durar, rəqs eləyər, o qədər şirin-şirin şeirlər deyərlər, mahnılar oxuyarlar. Yəni, folklordan söhbət gedər, klasik ədəbiyyatımızdan söhbət gedər. Bu mənəvi qıdadır, həm mənəvi ruhdur, insanlar dilimizi yaşadır, insanlar folkloru yaşadır. Bunun özəlliyi, indi biz bunları söylüyoruz, Qiymət xanım, çox sağ olun, siz diqqətə çatdırırsınız, amma bunun ən böyük özəlliyi odur ki, məhz Azərbaycan dilini, bir növ Azərbaycançılığı onlar, bax, o ailələr, fərqi yoxdur, Təbrizli olsun, indi bir çoxu mühacirətdə də onların, Avropanın şəhərlərində, ölkələrində və yaxud okeanın otayında olsunlar, amma o ailələrdə onlar qorunub saxlanırsa və ailə də sağlam bir təməl üzərində qurulur və gələcəyimiz çox sağlam bir təməl üzərindədir, mən belə deyərdim. Söhbətimizin sonuna az qalıb, mən bilirəm, sizin gözəl bir Təbriz şeiriniz var. Mən istəyirəm, söhbətimizin sonunda bu şeiri səsləndirərdiniz, zəhmət olmasın. Bəli, mən dediyim kimi dəfələrlə orada oldum və bir Təbriz şeiri nəhayətdə yazdım Təbrizə. Sənə ürəyimdə məbəd uzatdım. Yaşa anam Təbriz, yaşa can Təbriz. Zikr etdim, ucalıq qəsrinə çatdım. Qoxladım gülünü, daşacan Təbriz. Hara ayaq bastım, ruhum qalx dedi. Baş vur tarixlərə, bir də bax dedi. Ürək amin dedi, dillər haq dedi. Səni belə gördüm, başacan, Təbriz. Hər qarış torpağın can içirə candı. Suyun abi zəmcəm, havan dərmandı. O tayda, bu tayda Azərbaycandı. Sən türksən, kiprikdən qaşacan, Təbriz. Amənim ucalıq taxtım, Təbrizim. Amənim yığvalım, baxdım Təbrizim, ruh idim, qanını axdım Təbrizim. Soğuldum kiprikdə, yaşacam Təbriz. Mən bir türk qızıyam, aç mənə boydun. Öpüm gözlərindən, oxşayım boynun. Tarix səhnəsində oynanan oyunu dəf edək Bakımla qoşa, can Təbriz. Yaşa anam Təbriz, yaşa can Təbriz. Sən türksən, kiprikdən qaşacam. Təbriz, can Təbriz. Təşəkkür edirəm, Qiymət xanım, çox sağ olun. Bu şeiriniz, daha dəqiq desəm, Təbrizə xitabınız burada söhbətimizin sonunda çox yerinə düşdü. Təşəkkür edirik, son fikirlərinizi işirək. Rəşad bəy, Təbriz nədir? Təbriz ruhdur, Təbriz candır, Təbriz qandır, insanları bir-birinə mehribandır. Təbriz bütöv bir Azərbaycandır. Təbrizimizə qardaş olaq, Təbrizimizə can olaq, ruh verək Təbrizimizə. Həmişə Təbrizlə bir olaq. Bütün Azərbaycan davamlıdır, bütün Azərbaycan eşqinə millətimiz var olsun. Qiymət xanım, çox sağ olun. Biz sizə təşəkkür edirik. Onu da əlavə edeyim ki, müsaidənizlə, biz orta məktəbdə oxuyanda, hələ Sovet Azərbaycanı dövründə müəllimlərimiz söylədiyiniz kimi, nə qədər yasaq olsa da, nə qədər qadağa olsalar da, Təbrizdən tarix müəllimimiz olsun, dil ədəbiyyat müəllimimiz olsun, Ərdəbildən, Təbrizdən elə xoş sözlər söyləyirdilər bizə. Təbii ki, çox güman ki, onlar orada olmamışlar. Amma elə içdən, elə duyğulu, eynən sizin kimi, elə gözəl sözlər söyləyirdilər bizə. Təbriz bizim yaddaşımızda çocuqkən, uşaqkən, bax, belə qaldı. Sonra mahnılarda işitdim Təbrizi, sonra əsərlərdə oxudum, tarixən vardıq Təbrizə. Bu son zamanlarda, son 10 illikdə də getdim, gördüm və düşündüklərimdən, təxəyyülümdən daha gözəl idi bizim Təbrizimiz. Daha doğma gəldi mənə, daha əziz gəldi mənə. Rəşad bəy, mən bilirəm, vaxtımız çox qısadır. Özümdə nöqsan bilərəm ki, deməyim ki, mən Cənubi Azərbaycan folkloru şöbəsində işləyirəm, folkloru institutunu. Orada 15 cildlik Azərbaycan folkloru örnəkləri kitablarımız çıxıb. Bunda bütöv folklor institutu əməkdaşlarının çox gərgin zəhməti və güneydəki qardaş bacılarımızın, oradakı el bilimi dərcisinin, oradakı aşıqlarımızın, şairlərimizin, tədqiqatçılarımızın böyük zəhməti. Hər zaman çox doğru söylürsünüz, bizim maraq dairəmizdə olur. İstər oxucu kimi, istər bax belə sizin kimi mütəxəssislər tərəfindən. Qiymət xanım, təşəkkür edirik sizə ki, bu səhər gəldi studiyamıza. Minnətdarıq sizə, amma mən istərdim bu gözəl şeiriyyatdan sonra, bu maraqlı söhbətdən sonra bir gözəl Azərbaycan nəğməsi, Azərbaycan mahnısı eşidək və musiqi ilə söhbətimizi hələlik olaraq
nöqtə eləyək. Hələ neçə-neçə görüşlər sizi bizi gözləyir, tamaşaçılarımızı gözləyir. Çox sağ olun, minnətdarıq. Hal-hazırda isə, əziz tamaşaçılar, söz musiqinindir. Bizim Azərbaycanın sevilən solistlərindən biri Nurlan Namazov oxuyacaq bizim üçün. Bəli, əziz tamaşaçılarımız, qonağımızı yola saldıq, Qiymət xanımı yola saldıq və daha bir qonağımızla düşünürəm ki, söhbətimizi yekunlaşdırmaq üzrəyik. Yox, iş hazırdır mı? Hazırdır, artıq. Xatırladım sizə, bizim sənətkar bölümündə rəssam Müjgan Məmmədlidir. Müjgan xanım, bax, belə bu krasovkalar mı deyim, ketlər mi deyim, onun üzərində belə idman ayaqqabları desək daha dəqiq olar da, yox. Bizim bir əməkdaşımız var, kostyumla, belə deyək, bax, bu idman ayaqqablarını giyinir. Yox, bugün fərqli giyinib, özü də yaraşdırır yeri gəlmişkən, onu da söyləyim, bu saat fərqli tərzlər var da, bilirsiniz. Özünüz də bu işin içindəsiniz. Çox sağ olun, Müjgan xanım, sizə təşəkkür edirik. Çox fərqli alınıb, çox maraqlı alınıb. Bax, əziz tamışaçılarımı söyləyim sizə, birini Müjgan xanım artıq hazır eləmişdi, digər tayin isə, bax, sizin gözünüzün qarşısında operatorlarımızın obyektivi önündə işi hazırladılar. Biraz aydın rənglərdir. Bu da təbii ki, yaşda ilə qurumasını gözləyir. Bu quruması necədir? Sadəcə gözləyirik qurursun, yoxsa? Bəli, heç bir şey etmirik, sadəcə quruyur. Bəlkə sobaya zada olur da bəzən, nə biləm? Yox, xeyr. Siz sənətkarların işləri... Gildən hazırlanan şey. Gildən hazırlanan, hə, onlar da olur. Bunu ancaq sadəcə qoyub saxlamaq lazımdır. Bir neçə saat ərzində təbii ki, hazır olur. Müjgan xanım, təşəkkür edirik sizə ki, bu səhər gəldiniz, göstərdiniz, həm geyimlərinizi, belə deyək ki, hazırladığınız kolleksiyanı nümayiş etdirdiniz. Mən arzulayıram ki, sizin müxtəlif dəfilələriniz olsun. Yəni, bizim əməkdaşlar gəlib onları çəksinlər. Çoxdur mu kolleksiyanızda geyimlər? Yə necə? Daha çox satışa getdiyi üçün hazırlarda yoxdur. Daha çox satışa. İşiniz avanda olsun. Uğurlar arzulayırıq sizə. Mən bir daha tamışaçılarımızın nəzərinizə çatdırım ki, əziz tamışaçılarımız sənətkar bölümündə gənc rəssam Türkan xanım. Müjgan xanım, daha doğrusu, Müjgan xanım Məmmədlidir. Müjgan xanım nəinki bu? Bax, belə gözəl rəsimlər çəkir, hətta qiyimlərin üzərində müəyyən görünüşlər verir onlara. Biraz da o qiyimləri gözəlləşdirir. Müjgan xanım, çox sağ olun. Minnətdarıq sizə. Əziz tamışaçılarımız, efirimizi davam etdirmək istərdik. Bizim ənənəvi rubrikalarından biri degustator rubrikasını istəyirik sizə təqdim edək. Hansı ki, əməkdaşımız Nərmin Aslan hazırlayır. Bilmirəm, yəqin ki, soyuq əlyanaltılardan, belə deyək, soyuq təamlardan manqal salatını çox sevirsiniz. Çünki süfrədə manqal salatının bir ayrı təmi olur. Bir az da o közün qoxusu, manqalın qoxusu gəlir, insanın iştahasını bir az da qaldırır. Bilmirəm, sizdə necədir, Müjgan xanım? Amma sözün əsli mənasında şəxsən məndə bax belədir. İstəyir gələ növbəti sujetimizdə manqal salatının hazırlanmasını əsli mütəxəssisdən Ramilə xanım Dəmirovadan öyrənək Nərmin Aslanın vasitəsilə. Sabahınız xeyr, səhər çağının mətbəx rubrikası efirdədir. Bugün biz sizə manqal salatının hazırlanma qaydasını göstərəcəyik və biz başladıq. Manqal salatı üçün bizə lazım olacaq badımcan, qırmızı pomidor, rəngli biber, qırmızı soğan, cəfəri, sarımsaq və duruyaq. İndi isə biz başlayacaq tərəvəzləri şişə keçirdik və manqalda hazırlayacaq. Bəli, manqalda bişirdiyimiz tərəvəzlər artıq hazırdır. Keçirik doğranma prosesinə, amma əvvəlcə Ramilə xanımla bir yerdə onları soyacaq.
Bəli, əziz tamaşaçılarımız, efirimiz davam edir. Səhər çağı hələ ki davam edir. Maraqlı məlumatlarımız, qonaqlarımız da gəlməkdədir. Və maraqlı məlumatlarımız demişkən, istəyirəm sizə növbəti bir xəbəri çatdırım. Belə ki, Türkiyədə fırlanan ev ortaya ərsəyə gəlib. Bax, bu barədə istəyirəm ki, sizə tam təfsilatı ilə, nə gözəl, görüntülərdə də görürsünüz bu gözəl, maraqlı evi. Biraz Türk üslubundadır. Divarları, fasadı taxtadan hörülmüş, belə deyək, dikilmiş. Çox maraqlı bir işdir və yeri gəlmişkən söyləyim ki, 360 dərəcə fırlana bilir. Tam təfsilatıyla sizə çatdırım ki, Türkiyədə Cəmil Eksilməz adlı vətəndaşın tikdiyi ev görənləri heyrətə salır. Xarici görünüşü ilə diqqət çəkən ev Rizənin Ardəşən rayonunda yerləşir. Rizə bölgəsi ümumiyyətlə çox fərqli bir yerdir. Qaradəniz sahillərində yerləşir və orada da gözəl bir ev məncə çox yerinə düşür. Onu da söyləyim ki, evin sahibi inşaat və padrat işləri ilə məşğul olur. O evi xüsusi reyslər və təkərlər üzərində inşa edib. Yəni, özü profesional bir belə deyək, ustadır və öz evində bax belə bir təkərlər reyslər üzərində tikib. Ev pultun bir düyməsinə basmaqla düz 360 dərəcə fırlana bilir. Yaxın vaxtlarda onun kütləvi istehsalına da başlanacağı artıq söhbətin mövzusudur. Hətta artıq xaricdən sifarişlər belə var. Yetərincə gözəl bir evdir, təbiətin qoynunda gözəl rəng ahəngləri ilə əhatə olunmuş evdir. Məncə, hər kəs istəyər ki, belə bir evi olsun. Bəli, əziz tamaşaçılarımız, biz Türkiyədən, Rizə bölgəsindən, o ilişədən yollanırıq düz Malayziyaya. Çünki Malayziyada bir rəssam çox maraqlı bir işə, maraqlı bir kolleksiya imza atıb. Bu barədə elə növbəti sujetimizdə, daha doğrusu, belə deyim, informasiyamızda sizə istəyirdik ki, ətraflı məlumat verək. Belə ki, rəngarək, tüklü başlar üzərində iri gözlər həkk olunan bambuq parçadan hazırlanan başlıqlar. Çin əsilli Malayziyalı Siov ölkədəki etnik çinli azlıq tərəfindən qiymətləndirilən bu sənət növünü yaşatmaq üçün təxminən ömrünün nə az, nə çox düz 40 ilini bu sənətə həsr edib. O, Çin mənşəli olmasına baxmayaraq, Malayziya şir rəqsi mürəkkəb, tez-tez akrobatik çıxışlar, eləcə də bir neçə beynəlxalq yarışmalarda birinci yerə çıxması ilə bütün dünyada tanınan bir növü təmsil edir, əziz tamaşaçılar. Siov və komandası COVID-in sərt məhdudiyyətindən sonra 2022-ci il ərzində 400-dən çox baş düzəldib, müştərilərə çatdırıb. Deyəsən, o COVID-i kompensasiya eləməyə çalışıb. Bunlar da Məncə bunlar da ətraf mühitin qorunmasında bir mesajdır. Bilmirəm, təbii ki, bu sahə ilə maraqlananlar bilir. Bəli, son görüntüləri də izləyək. Fikrimi istəyirəm, söyləyim. Bəli, baxaq. Hə, əziz tamaşaçılar, onu söyləmək istəyirdim ki, müəyyən aksiyalarımı deyim, müəyyən
yanaşmalar olur. Artık bir neçə son 10 illikdə deyə bilərəm ki, bu daha geniş vüsət alıb, ətraf mühitin qorunması, əlaxsus faunanın qorunması naminə müəyyən geyimlərdə, təbii dərilərdən imtina və əsasən imitasiya dərilər mi deyim, imitasiya parçalar mı deyim, bunlara müraciət olunması. Zaman zaman da moda uzmanları, bax belə işin ustadları öz kolleksiyalarında mesajları ötürməkdədir. İstifadəçilərə, bu işi sevənlərə. Əziz tamaşaçılarımız, proqramımız davam edir. Biz dünya muzeylərinə istəyirik səyahət edək. Hansı ki, bu muzeylərdə tarix qorunur. Hansı ki, bu muzeylərdə o xalqın özəlliyi, keçdiyi tarixi yol qorunub saxlanmaqdadır. Və təsadüfü deyil ki, biz müəyyən ölkələrə, maraqlı ölkələrə səfər eləyəndə mütləq və mütləq muzeylərə, tarixi yerlərə başvururuq. Yox, əgər buna imkanımız yoxdursa, o zaman səhər çağı yenə sizin yanınızdadır. Daha dəqiq desəm, yenə sizin qarşınızdadır. Əməkdaşımız Fidan Eldarovanın bələdçiliyi ilə dünya muzeylərinə bir baş vuraq. Muzey milli mədəniyyət nümunələrinin qorunduğu məkandır. İstər keçmişin bizə gəlib çatan qiymətli tarixi mədəniyyət abidələri, istərsə də müasir dövrdə yaradılmış gözəl sənət nümunələrini gələcək nəsillər üçün mühafizə edir. Dünya muzeyləri içərisində bir çox tanınmış və yüksək nüfuza malik olanları var ki, burada daha çox məşhur maddi mədəniyyət nümunələrinə rast gəlmək mümkündür. Bugün sizinlə dünyaca məşhur olan incəsənət nümunələrinin qorunub saxlanıldığı muzeylərə nəzər salacağıq. Bunlardan biri New York Müasir İncəsənət Muzeyidir ki, burada Salvador Dali'nin yaddaşı nəzmi, Van Gogh'un Ulduzlu Gecə əsərləri qorunub saxlanılır. İntibah dövrü nümunələrinin saxlandığı digər bir məkan Prado Muzeyidir. Muzeydə Rafael Santi'nin Yoluxma, Rembrandt'ın Artemisia kimi məşhur nümunələri sərgilənir. Bunu da qeyd edək ki, Prado Muzeyində Leonardo da Vinci'nin Mona Lisa əsərinin bir versiyası da saxlanılır. Tarixi nümunələrin saxlandığı yerlərdən danışdığımız zaman məşhur Şeyx Səfi xalçasının qorunduğu Böyük Britaniyanın London şəhərində yerləşən Victoria və Albert muzeyini də unutmaq olmaz. Dünyaca məşhur olan bu muzeylər özündə tarixin füsünkar ab-havasını, həmin ölkənin və ya şəhərin keçmişdəki izlərini, saxlanılan incəsənət nümunələrinin əsrarəngizliyini qoruyub saxlayır və nəsillərə ötürür. Fidan Eldarova, Mirzə Abbasov, Səhər Çağı. Belə, əziz tamaşaçılarımız, proqramımız davam edir və mən istərdim ki, bir balaca zövqümüzü, fikrimizi, beynimizi kökləyək gözəlliyə, biraz da gözəlliyə kökləyək. Onsuz da səhər çağında sizi gözəllik əhatə edir, bol informasiya əhatə edir, gözəl musiqi əhatə edir, biraz da gözəlliklərə varaq, hansı ki, ulu tanrının, yaradanın yaratdığı bir gözəlliyə sirki sizi aparaq. Baxaq, mən də öz fikirlərimi söyləyim. Hal-hazırda 3 Tovuz quşudan söhbət gedir. Adları Fil, Jim və Harry-dir. Bax, bu 3 tovuz quşunun. 21 ildir ki, onlar belə deyək, zooloji parkda nümayiş etdirilir və onlara tamaşaçı axını var və hər zaman onları sevərək izləyirlər, əziz tamaşaçılarımız. Fil ağ tovuz quşudur. Hal-hazırda, bax, iri planda siz fili görürsünüz. Jim və Harry isə hind mavisi tovuz quşudur. Yəni, əsil, orijinal rənglərdə olan tovuz quşulardır. Harry'nin bir neçə ay əvvəl bir səhər ayağı əzilmiş vəziyyətdə tapılıb. Mühafizə xidmətindən onu da bildiriblər ki, artıq hiss olunur ki, onlar xeyli qocalıblar və taqətləri qalmayıb. Belə ki, onlar təqaüdə, yəni daha dəqiq desək, nəzarətə göndərilir. Və bu bir həqiqətdir ki, onlar üçün çox darxacaq deyə mühafizəçi öz fikirlərinə belə yekun vurub. Təbii ki, onları görənlər, onlarla çalışanlar, onlara qulluq edənlər, elə biz də baxdıq, onları görürük. Bu gözəl kadrları, bəyazı bir bambaşqa gözəldir. Orijinal rəngli tovuz quşuları bir bambaşqa gözəldir. Onlar üçün darxacıyıq, necə deyərlər.
zaman zaman insanların bak belə ətraf mühitə, istər floraya, istər faunaya olan münasibəti şəxsən bir vətəndaş kimi hamımızı sevindirir, hər kəsi sevindirir. Artıq həyəcan təbili çalınmaqdadır ki, ətrafa, ekosistemə, həm floramıza, həm faunamıza böyük diqqət ayrılmalıdır. İnsanlar tərəfindən böyük diqqət ayrılmalıdır. Bunu uzun zamandır mütəxəssislər söyləyirlər və gedişat bir çox hadisələr bunu özündə göstərir. Ay, nə gözəl. Pişiklər, bax, belə yatırlar, xor-xor yatışları var. Necə deyərlər, o vaxt bir tapmaca vardı, bilmirəm, yadınızdadır ya, yox, deyirdi, bizdə bir kişi var, xor-xor yatışı var. Bax, bu pişiklər, hal-hazırda gördüyünüz bu pişiklər, Geniyalı bir xanım, Geniyanın paytaxtı Nairobi şəhərində yerləşən, onun evi 4 otaqlı mənzildən ibarətdir. 600 pişiyə qucaq açıb bu xanım və öz evini pişik sığınacağına çevirib. Və təsadüfü deyil ki, adı da elə Pişik xanım olur. Qulaq asaq pişiklərin səsinə, sonra mən yenə davam etdirərəm şərhimi. Bəli, söhbət 51 yaşlı Rachel Kabuya'dan. Gelir. O, Hindistana səfəri zamanı öyrəndiyi yoga təlimlərindən ilhamlanaraq 2020-ci ildə evində Nairobi Pişiklər Qoruğu belə deyək, yarada bilib. O deyir, əlbəttə ki, məkanın 95%-i pişiklərə ayrılıb. Sonra isə mən kiçik bir küncdə yaşayıram. Daha sonra, onu da söyləyim sizə ki, əziz tamaşaçılar, ev heyvanlarına baxmaq üçün artan maliyyə xərclərinə baxmayaraq, bu xanım hələ də köməyə ehtiyacı olan bir çox pişiyi yenə də bu sığınacağa qəbul etməkdədir. Xanım onu da deyir ki, pişiklər də insanlar kimidir. Çünki onlar da gözəl duyğu, gözəl his yaşayırlar. Onlara yaxın münasibət göstərdikdə pişiklər xoşbəxt olurlar. Mən deyərdim ki, bütün canlılarda bu his var və bu hislər qarşılıqlı dəyiz tamışaçılarım. Bizim musiqili qonağımız Səbinə Asim deyə ifadə edir. Hal-hazırda biz onu eşidəcəyik.
Bəli, tamaşaçılarımız, efirimiz devam edir. Biz programımızın əvvəlində xəbər verdiyimiz kimi bu il Qara-Qara 105 illiyi çərçivəsində bir sıra tədbirlər keçirilməkdədir. Növbəti tədbirlərdən də biri Beynəlxalq Muğam Mərkəzində keçiriləcək ki, bizim əməkdaşımız hal-hazırda oradadır. Biz canlı bağlantı yaratmağa çalışacağıq. Nərmin Aslan Beynəlxalq Muğam Mərkəzindədir və ən son xəbərləri ondan almaq istəyirik. Beynəlxalq Muğam Mərkəzində keçiriləcək Qara-Qarayev 105 illik çərçivəsində növbəti konsert proqramı haqqında. Nərmin, sabahınız xeyir olsun. Buyurun, Nərmin. Sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, mən hazırda Beynəlxalq Muğam Mərkəzindəyəm və fevralın 3-ü Qara Qarayevin 105 illiyinə həsr olunmuş Qara Qarayev 105 adlı konsert proqramı təşkil olunacaq. Konsertdə nələr olacaq, bizə daha ətraflı Lalə xanım deyəcək. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Salamlayırıq bir daha bizim izləyiciləri. Günləri uğurlu olsun deyirik. Biz Beynəlxalq Muğam Mərkəzi olaraq bütün musiqi sevərləri hər dəfə həftə sonları öz konsertlərimizi görməkdən məmnunuq. Qeyd etdiyiniz kimi Qara-Qarayevin 105 illiyinə həsr olunan tədbirdə növbəti belə tədbirlərimizdən, konsertlərimizdən biridir. Bilirsiniz ki, Muğam Mərkəzi hər zaman öz fəaliyyətində gənclərə dəstək olur, gənc istedadlara dəstək olur. Yəni, Muğam Mərkəzinin qapıları, zalı hər zaman gənc istedadların üzünə açıqdır. Bu dəfə də Qara-Qarayev adına Mərkəzi İncəsənət Məktəbinin şagirdlərinin konserti təqdim olunacaq. Qeyd etdiyiniz kimi yenə də konsert böyük, dahi Qara-Qarayevin 105 illiyinə həsr olunub. Konsert proqramı möhtəşəm olacaq. Şagirdlərin bir-birinə maraqlı çıxışları təqdim olunacaq. Məktəbin bütün, yəni, həm kamera orkestri, həm rəqs kollektivi, həm şagirdlərin solo ifaları bu konsertdə öz əksini tapacaq və dahi bəstəkarın əsərləri səslənəcək. Təşəkkür edirik məlumat üçün. Bəli, ümid varıq ki, sizə maraqlı məlumatlar çatdıra bildik. Gününüz bir daha uğurlu olsun. Bizdən bu qədər. Hələlik. Nərmin, təşəkkür edirik sizə. Eyni zamanda Lalə xanıma minnətdarıq. Və əziz tamaşaçılar, mən istəyirəm söyləyim ki, Türkiyəli fotoğraf hal-hazırda bizim studiyamızın qonağıdır. Nəinki Türkiyəli, elə bizim Azərbaycanlı fotoğrafımız da qonağımızdır. Amma bu barədə bir az sonra sizə qonaqlarımız əyləşsinlər, yerlərini alsınlar. Ondan sonra tam təfsilatı ilə söhbətimizə başlayaq. Elə söhbət Türkiyədən düşmüşkən, mən bir neçə il bundan əvvəl Türkiyədə olanda və söhbətlərimiz əsnasında Azərbaycan musiqisindən danışanda təbii ki, bizim Rəşid Beybutovumuzu, Müslüm Maqamayevimizi, Zeynəb Xanlarovanı çox gözəl tanıyırlar bir nəsil. Elə gənc nəsildə tanıyanlar çox idi. Bu, məni bir musiqiçi kimi çox sevindirdi. Amma gənc ifaçılardan söhbət açanda, yəni çağdaş musiqimizin çağdaş ifaçılarından söhbət açanda əməkdar artist Sevdə Ələkbərzadənin tərzini, səsini ön plana çəkdilər. Bir fərqli yanaşma söylədilər Sevdə xanıma. Yəni, Azərbaycan cazının, Azərbaycan estradasının ən gözəl ifaçılarından biri Sevdə xanım haqqında istəyirik sizə, əziz tamaşaçılar, söhbət açaq. Belə ki, Sevdə xanımın Türkiyədə konserti gözlənilir. Bu barədə elə növbəti sujetimizdə sizə məlumat müsafirimizi xoş gəlib, səfa gətirib. İstəyirəm, qonaqlarımızı sizə təqdim edin. Belə ki, Türkiyənin fotoğrafı Hülya Akkaya, bizim qonağımız, eyni zamanda Azərbaycan Fotoqraflar Birliyinin idarə heyətinin sədri Rauf Umudov onu müşahidə edir. Rauf bəy də bizim qonağımızdır. Sabahınız xeyir olsun. Salamlayırıq sizi. Hülya xanım, xoş gəlmişsiniz Azərbaycanımıza, Bakımıza, bizim Azərbaycan televiziyonuna. Teşekkür ederim. Bizim Mədəniyyət kanalının səhər çağızına. İlk dəfə deyil mi Azərbaycandasınız? Evet, ilk dəfə. Aa, nə gözəl. Aslında daha önce... Heyecanlandı bunlar. Canlı yayımın adı Duzudur. Aha. Ben çok etkilendim de bugün size nazarım değdi galiba. Bütün programı hayranlıkla izledim gerçekten. Teşekkür ederim. Emeğinize, yüreğinize sağ olun. Sağ olun. Bizim bütün heyetin, bütün komandanın belli zəhməti de bu. Hülya Hanım, təəssüratlarınızı ilk olarak eşidəyik Azərbaycan hakkında. Gəlməzdən öncə və hal-hazırdakı təəssüratlarınız, fikirləriniz. Azərbaycan, biz hep bütün Türklerin düşündüğü gibi ben de aynı şeyi düşünüyorum. Biz iki devlet, tek milletiz. Aynen. Ve ben şöyle görüyorum. Biz sizlerin, yani Türkiye
Azerbaycan'ın büyük abisi, büyük ablası gibi. Hı hı. Biz sizin yanınızda olmak zorundayız. Oluyoruz da. Öyle. Karabağ Şuşa olayında da olduğumuzu da biliyorum. Öyle. Ben öğretmenim. Şuşa olayı Hülya Hanım sözünüzü bağından kesim. Ama tarihen insanların o könül bağlılığı, o soy, kesinlikle, kök kesinlikle. Burada özünü çok bariz gösterir. Kesinlikle şunu söyleyebilirim, ben Erzincanlıyım. Annemin Azerbaycan'a yakın. Evet, şivesini hep merak ederdim. Bu şive nerenin şivesi diye. Ermeniler de bir sürü orada yaşamış ama acaba onlardan mı etkilendiler diye. Ama sonra Azerbaycanlı dostlarımızı gördükçe, kardeşlerimizi gördükçe benim annemin şivesinin Azerbaycan Türkçesi olduğunu fark ettim. Aha. Öz zaten, Türkçemiz yani bizim. Zaten söylediğimiz kimi biraz estiren bir fikire de söyleyeyim ki hele Türk uzmanları da söylüyor. Yani evet. Osmanlı Türkleri de bunu, Türkiye Türkleri de söylüyor ki eski Türkçenin kökünde bir Azerbaycan Türkçesi durur. Evet, mesela çöp demezdik, biz de zibil derdik eskiden. Babam bize uşak derdi mesela. Çocuk yerine çocuk uşaklar değil, derlerdi. Özde çabuk sonradan işlendi. Tez derlerdi. Tez diyerdiler. Evet. Çabuk biraz cad anlamına gelir. Yani biraz biz medyanın değişmesiyle, kanalların değişmesiyle biz de etkilenmişiz. Dilimizde değişim olmuş. Ama çok ama şükürler ki, çok şükürler olsun ki zaman zaman biz soyumuza, kökümüze yani siz olarak diyelim kaydırsınız ve bunları sizin dilinizden Hülya Hanım eşitmek şahsen bizim için çok hoştu. Gelin sizin bugünkü yani hal-hazırda keçilecek serginize. Serginin ismi çok maraklıdır. Simülasyon. Simülasyon. Evet. Aha. Bu neye hayat ediyor özünde bu başlık? Simülasyon demek bir sistemin zamana göre taklidi demek. Aha. İlk canlılar 2.8 milyon yıl önce var olunca milyar yüzlerce milyon yıl sonra insan oluşmaya başlamış. İnsanlar da bir arada yaşadıkça uygarlıkları kurmaya başlamışlar. Hı hı. Uygarlıkta çeşitli icatlar olmuş. Bir icat bir başka icadı getirmiş, yeni bir dönemin oluşmasını sağlamış. Ben de onu kavramsal bir şekilde ya da kurgusal bir şekilde anlatmaya çalıştım. Sergimde de aynı şekilde gösterisi de var. Öz işlerinizde de. Evet. Aha. Kadın figürü kullandım. Çünkü kadın var eden, çoğaltan, doğuran, doğa da öyle, doğayla bağlantısı üreten, var. Üreten, Türkçe söylesek. Tabii. Üreten, özür diliyorum. ayna kullandım. Çünkü iki ayna kullandım zamanda yolculuğu anlatmak için iç içe. Evet. Çok farklı ayrıca, bir yanaşma. İbni Arabi... Felsefesi var o. Evet, ayna için şey demiş. dünya insanlar yokken cilasız bir aynaymış. İnsanlar gelince cilası olmuş insanlar. Uygarlığa da yön veren insanlar olmuş aslında. Ayrıca ayna bir ışıktır. Işık da bilgi kaynağıdır. Hı hı. Bilgi arttıkça aydınlık daha çok olacaktır. Aydınlık daha çok olur. Evet. Rauf Melim, buradan böyle görünür ki çok farklı bir sergi olacak. Hülya Hanım'ın yanaşması, onun tabii prinsipleri, onun hayata bakışı. Yəqin ki bu özellik seçib ki sizin beraber belə deyək, iş birliğiniz ortaya şey gəlib və onu bugün müşahid eləmişsiniz və buradasınız. Rəşad bəy, mən şey söyleyeyim sizə ki, bizim Azərbaycan Fotoqraflar Birliği, Türk Fotoqraf Sənət Federasyonundan bizim artıq biz, memorandumlarımız var. Bəli. Yəni dəfələrlə, mən Hülya xanımı yəni indi tanımıram. Evet. Artıq 10-cu ildən bu tərəfə Hülya xanımla bizim, evet, yəni ki, mən özüm İzmirdə dəfələrlə olmuşam. Ha, orada festivallarda iştirak eləmişik. Şey. Şəhər eyni zamanda Bakıda qardaşlaşmış şəhərlərdən biridir. Evet. Eyni çox bənziyir o sahil boyu. Evet, ben de aynen bənzətdim. Uzaqdan Bakıya baxsaq siz bir fotoqrafsınız. Təbii ki bunları sezmişsiniz, görmüşsünüz. İzmir Bakıya çox bənziyir. O yüzden ben de qardaşlaşmış şəhərlərdən. Sevin üstünə alsın ki bu günləri gətirdiyi əşyaların içində ən çox foto makinalarda, aparatlarda, obyektivlərdir. Yəni evet, yükünün yarısından çoxu aparatı. İndi inşallah fikrimiz var ki bizim bölgələrə çıxaq. Yəni bu şəhər gözəl olur. Azərbaycanı qarış-qarış gəzməni. Sərgiyə qədər, yəni sərgi Allah qoysa ayın 28-də olacaq. 28 saat 5-də sərgimiz açılır. 29-da da deməli Azərbaycan fotoqrafları ilə bizim Hülya xanımın bir görüşü olacaq. Orada görüşündə də təqdimatlar olacaq. Mən çox şadam ki bu gərgin proqramda ilk olaraq məhz bizim proqrama konuq olaraq gəldiniz. Hətta bugün səhər saat 4-də. Bəli. Söylədilər. Samolyotdan enib dostlarımız. Səhər qarşılamış. Büyük bir onurla, büyük bir qürurla gəldim yani. Çox sağ olun. Çox təşəkkür edirik. Amma maşallah yolculuq çox gözəl keçmiş. Kesinlikle. Və çox belə deyək. Heyecanlanarak geldim biraz. Ama hoş bir heyecan. Kesin öyle o anlamda. Yani bir an önce varayım diye.
Bəli. Öyle heyecanlandım. İnşallah sizler de davet edilir həmin sərgiyə. Evet, beklerim. Yani sənət sevənlər mənə elə gəlir ki, həmin sərgidən çox xoş təəssüratla gedəcək. Çox maraq etdik biz. Adətən elə Hüda xanımın söylədiklərindən de, yani o sənətdə bir sadə bir işler deyil. Aha. Böyük fəlsəfəsi olan bir əsərlərdir. Ona görə də əvvəlcədən işlere bakalım. Rauf Bey, siz bak burada söylüyorsunuz bizim rejissorlarımız. Bu doğanın yok olmasını anlatan çalışmalar. Çok doğru. Kavramsal çalışıyor. Mesela aha, böyle kirli bir suda olan bir ağacın bəli, çiçeği açmaz, yaprağı aha, açmaz. İşte biz ozon tabakasıyla dünyaya zarar verdik. Bu çalışmaları öğrencilerimle yaptım ben. Ne güzel. Ben. Bak bu ne? Bu da çiçekle nefes alıyor artık. Çiçek ona sadece çok, hava. Evet. Aslında çok güzel. Fabrikaların evet, ekosistemi ne kadar kirlediği bak zaten burada bilinir. Zaten pandemide bunu gördük. Bu da gördük. Astım ilacı aha, kullanıyor. Çok fazla da arttı. Ben bu maskeyi taktığımda o zaman pandemi yoktu mesela. Ama ben istedim onu söyleyeyim. Yalnız ve yalnız pandemi mi size bu işleri görmekte revaç veriyor? Hayır, pandemiden önce yaptım. Çok önce yaptım. Aha. Sanki görmüş gibi. Yani bakın dünyayı çöpe atıyoruz. Hani geleceğini görmüş gibi. Biraz evvel ben programda söyledim. Yani biz de burada söylüyoruz bunu. Yani bilim adamları da söylüyor. Artık heyecan təbili çalınmaqdadır. Etrafa, hem flora, hem fauna sistemine mütləq ve mütləq çok doğru, dizgin yanaşmalıyıq biz. Yani sizin kimi insanlar da öz işinde, öz əməlində bunu bariz gösterirse ne hoş bize. Ben özellikle çalışmalarım öğrencilerimle, velilerimle, hı hı, öğretmen arkadaşlarımla yaptım. Modellerimin %90'ı onlar. Neden öyle yaptım? Çünkü farkındalık olsun ve duyarlı olsunlar diye. Çok güzel. Yani profesyonallardan aha, değil, sade insanlarla. Evet, çalışıyorum. Ben, yani profesyonel daha ışık da kullanmadım. Tamamen güneş ışığıyla çektim. Hmm. Hiç önemli değildi benim için. Onun bir ruhu vardı. Anlatılmak istenen bir mesaj vardı. Çocukları yönlendirme vardı. Etkilediğini de düşünüyorum. Beraber yaptık çocuklarla. Rauf Bey, Hüla evet, Hanım bana çok maraqlıdır. Bak, deyir öz tələbələrimlə, şagirdlərimlə, gənc nəsillə, gələcəyimiz. Onlarla iş biriniz necə və onlardan nə dərəcədə sevdiyiniz tərəflər və yaxud əksinə sevmədiyiniz tərəflər nədir? Sıkıntı çocuklarla ilgili bəli, diyorsun. Sorunlar oluyor, ben şöyle yapıyorum. Hı-hı. Özellikle sorunlu çocuklar yani aileden kaynaklanıyor maalesef. Aha. Çünkü çocuk ailenin küçük modeli. Şöyle yapıyorum. Özellikle sorunlu çocukları fotoğraf eğitimini alıyorum. Hı-hı. O çocuklar rehabilite oluyor. Siz onları bir fotoğraf gibi hazırlıyorsunuz. Evet, evet, onları bu alıyorum senete. Ve çocuk da bir şeyler başardığına inandığı olumsuz davranışlarında da törpülenme oluyor. Hı-hı. Değişim oluyor. Değişim olumlu oluyor, yönde değişim mesela oluyor. Mesela bir çocuk 7 yaşta bir cür ama sizinle çalıştıktan müeyyen bir zaman geçtikten sonra daha farklı bakır hayata. Olur mu? Kesinlikle, kesinlikle. Rəşad bəy, mən özür istəyirəm. Buyurun, buyurun. Bir, bu yaxınlarda bir təcrübəm oldu. Mənə bu uşaq sağlamlıq mərkəzindən bir uşaq təklif edildi. Uşaq deyəndə 24 yaşı var idi. Həmin uşağın deməli həyat həyat elə bil onun üçün sönmüş kimi bir şey idi. Təsəvvür edin ki, o uşaqla mən biraz fotoqrafiyadan danışanda, onu biraz aparıb gəzdirəndən sonra artıq onun sərgisini də belə elədi. Yəni az bir zamanda 6 ay çərçivəsində biz onun sərgisini elədik. Ailesi, hatta hekimleri böyle inanmırdı ki bu uşaq ne kadar değişti. Bir psikolog kimi orada faaliyet göstermiş. İndi həmin uşaq her gün bana zəng gelir, danışır ki, Rauf müəllim, indi hara gidə bilərik, indi neyinə bilərik, daha neler istəyirsən. Ne güzel. Yani ki, o uşaqda bir hayata yaşam əməli gəlir. Yani insan özünü bir cəmiyyət üçün, bir ətraf mühit üçün, öz xalqı üçün, belə deyək, lazımlı hiss edirsə, bu onu daha lazım da bağlayır həyata. Aslında hamımız lazım. Sadece olarak bir balaca buna revaz vermeye lazımdı, tekan vermeye lazımdı ki o adamda bir inam olsun. Hatta eli ayağı her şey üstünde düz olan insanlar var ki ona bir revaz verilmeyen de, ona bir pesimizme sen bunu kapılır bacarırsan bəli demeyen de o ona kadar açılışmır. Maşallah mesela ben bilirim de sizin istedadınızdan haberim var. Yani ki ister müğənni tərəfindən istər məsələn ifası var. Çox sağ olun. Yəni, biz Rauf müəllimdən ilk fotolarımı Rauf müəllim çəkib, əziz tamaşaçılar. Rauf qardaşımız indi ona eyham vurur. Yox, tək ona yox, sadəcə olaraq yəni çoxdan ailənin tanışır özündən, dostlardan sənə bir bəli cavab gəlməsə ki, sən bunu bacarırsan, onda insanda o artıq ölür, o hisslər çox ölür. Adətən mənim ətrafımda olan indi az çox mənim də tələbələrim var. Deyirlər ki, biz bunu bacararıq. Deyirəm ki, istedadsız insan yoxdur. Yəni hər kəsin içinde bir kaynayan ocağı var. Hülya Hanım, ocağı
sürmək alıştırmaq lazımdır. Bəli. Hülya xanım, çox gözəl bir mövzuya vəsil oldunuz. Bax, buradan gənclərlə çalışırsınız. Evet, evet, evet. İndi mən istəyirəm söyleyeyim, Azərbaycan haqqında fikirləriniz, biz belə deyirik, planlarınız nədir? Biraz əvvəl Rauf bəy söylədi, Azərbaycanın digər də gözəl, tarixi özündə əks etdirən şəhərlərimiz var ki, orada da məhz türkçülük, azərbaycançılıq özünü bariz göstərir. Evet, biz... Və siz o şəhərləri gəzəndən sonra ananızı daha çox, belə deyək, anımsayacaqsınız, daha çox tanıyacaqsınız və anlayacaqsınız onu. Evet, evet. Zaten uzaktan da olsa takip ediyordum ben. Birçok arkadaşım var benim Azerbaycanlı. Buradan. Çok çok Hı-hı. evet Türkiye'de de var, burada da var. Sevgili Rauf Umudov'un sayesinde de birçok dost edindim. Hı-hı. Biz birlikte uluslararası etkinliklerde de yer aldık. Ayrıca kendisi konuğumuz da oldu Türkiye'de. Benim için yani ikinci vatanımız gibi görüyorum ben. Hatta şunu bile düşün, konuşulduğu zaman çok söylemişimdir. Doğru. Yani ben Türkiye dışında yaşayabileceğim tek bir ülke varsa orası da Azerbaycan'dır derim. Hı hı. Çünkü kendi kardeşlerimiz yaşıyor. Kendi vatanım gibi görüyorum, hiç farklı görmüyorum. Hatta sizin kültürünüzün, biz kaybettiğimiz bazı değerleri sizden tekrar alıp tekrar devam etmemiz, Değil yaşatmamız mi? Gerektiğine de inanıyorum. Sabah geldiğimizde... 20 Yanvar'daki şehitlik kabrine Adresi gittik. Var, evet, çok da üzüldüm gerçekten. Aynı şekilde aynı zamanda çok saygı duyulmasına, oranın bütün her tarafın milyonlarca karanfillerle döşenmesine. Bizim gurur yerimiz. Zaten 90'lı yılların haberlerinde bizim duydum. Azadlık mücahitleri orada uyuyor, orada evet, yatırlar. Evet. Orası bizim gurur yerimizdi. Her zaman gurur duyuruq onlarla. Ama, Təbii ki, Allah rəhmət eləsin. Evet. Şəhidlərimizin ruhu şad olsun. Ruhları şaddır ki, bugün Azərbaycan öz torpaqlarını evet. bərqərar edib. Hür Azərbaycandır, türklərin təbiriyle desək. Mən istəmirəm, Hülya xanım, söhbətimizi siyasi məqamlara yönəldi. Haklısınız. Amma siz bilirəm, beynəlmiləl insansınız. Amma evet. sizin bu işdə Azərbaycanı, belə deyək, qarış-qarış gəzməniz, Azərbaycan həqiqətləri, bilirsiniz, bəzi məqamlar var ki, Azərbaycan həqiqətləri orada boğulur, amma sizin objektivinizdən, sizin kameranızdan, sizin bu makinənizdən bu doğruluğu, bu həqiqətləri dünya tamaşaçısı görürsə, bu özü də çox böyük bir işdir. Tabii ki, sevə-sevə. Fotoğraflayacağım, yaklaşık 10 gün buradayım. Gördüğüm her yeri fotoğraflayacağım. Bunun dışında video da çekiyorum. Burada da biraz önce çektim. O videoları da paylaşıyorum. Merakla bekleyenler var. Çok kişi sordu. Gelmeden önce Azerbaycan'a ne zaman gidiyorsun? Videoları bekliyoruz. Bize tanıt, göster bize. Çok güzel. İnsanları, sohbetlerini, yaşamlarını... Tek tek göstermek istiyorum. İnşallah bu veya diğer seferlerinizde tabii ki Qarabağ'a seferiniz de gözlenir. Çok isterim. Ha, bizim Şuşamıza, diğer bölgelere mütlak ve mütlak şekilde. Kesinlikle. Bəli, şunu da söyleyebilirim. Geçen yıl Bursa'da Uluslararası Fotoğraf Festivali vardı. Azerbaycanlı gazilerimiz orada bir şeyde tedavi görüyor. Biz beraber ziyaret edelim evet, gazilerimizi. Gazileri ziyaret ettim. Hatta listemde arkadaşlarım onları da etiketledim görsünler diye. Çok güzel. Çok duygulandım gittim gördüm o gençlere. Hepsinin yüreğine sağlık, ailelerine gurur kaynağı. Gerçekten Türk biz de yanınızdayız. Yani şimdiye kadar ne kadar yapıldı ne kadar yapılmadı ama farkında olmalıyız. Yanınızdayız yani bizim... Zaten bütün kederimizde de, sevincimizde de bu beraber paylaşırız bunları. Ve eynidir bunlar. Bizim sarı simimizde, gururumuz da eynidir. Sarı simimiz deyende yüreğimizde müəyyən məqamlar var ki, onlar da eynidir. Bəli. Ve o ki, kaldı Qarabağ'a. Yeri gelmişken bizim programımızda Türk fotoğraflarından biri Hüseyin Bey qonaq olmuşdu. O da Qarabağ'da gördüklerini çekmişti. Ve İstanbul'da, İzmir'de bir sıra şehirlerde öz sərgisinde bunu nümayiş etdirmişdi. Yəni o açıdan söyləyirəm ki, o nöqtəyi nəzərdən söyləyirəm ki, sizin işləriniz, bilirsiniz, bir var söyləyirsən, bir var danışırsan, hansı bir bilim insanı müəyyən tədbirlərdə, müəyyən konferanslarda bu haqda danışır, amma sizin rəsimləriniz birə-bir danışır. Fotolar işə danışan məqamlardır, danışan bir tarixdir. Yani, konuşan bir tarixdir. Kesinlikle, bir de şimdi çocuklarıma bunu da göstereceğim. Çocuklar da bekliyor, aileleri bekliyor, birçok kişi bekliyor yani. Ve zaten ben Azerbaycan'a geleceğimi söylediğim zaman çocuklarım tarihi, Azerbaycan'la ilgili bir sürü bilgiyi bana verdiler.
uçağa bile kaç saatte gideceğimi, nereye ineceğimi, hı-hı, ne yapacağımı çocuklar söylediler. Bilirsiniz, tarihi insan biləndə, yəni mən öz uşaqlığımdan, çocukluğumdan bunu götürürəm. Yəqin sizdə də evlatlarla, tələbələrlə iş birinizdə bu əsas məsələlərdən biridir. İnsan tarixini biləndə biraz da bağlanır. Biraz da torpağına, biraz da vətəninə, biraz da dünyaya sarılır. Anlamını biliyor, değerini biliyor. Değerini biliyor. Yani bu topraklar öyle yüzeysel elde edilmiş topraklar değil. Hı hı. Bizim atalarımızın bir sürü kültürü, hikayeleri var, canlarını kaybetmişler. Aynen. Yani kolay elde edilmiş şeyler değil. Bu kültürler, yani insan gördüğü zaman tüyleri diken diken oluyor. Ben birçok şeyi eminim şimdi, daha da dediğiniz gibi annemi daha iyi anlayacağım. Bazı şeyler, annem de bilmiyordu aslında bazı şeyleri. Aynen. Yani, biz uzun müddət xəbərsiz idik. Tabii, yani, müəyyən rejim bağlantı kopmuşdu. Mənim yadımdadır, mənim valideynlərim tərəfindən də, yəni teyzem də konservatoriyada bir pedagog, dayım da biri uydin, biri keman ustadı. O zaman söylədilər ki, 70-ci illərin ortalarında Emel Sayın bura gəlmişdi. Ay. Biz onu qonaq dəvət etmək istədik, alınmadı. O da bir gözü yaşlı getdi. Yəni sənətçilər hər zaman sevirlər axı bir-birlərlə iltifat etsinlər, söhbət eləsinlər. Tabii. Məsələn, siz uşaq deyirsiniz, biz şur məqamı deyirik. Hı-hı. Siz nihavənd söyləyirsiniz türkülər, evet. Biz Bayat Şiraz söyləyirik. Yəni bu fikir mübadiləsi hər bir sənət adamı üçün keçərlidir. Necə siz fotoğraflar Azərbaycan türkü olaraq, bir Türkiyə türkü olaraq söyləyirsiniz, ortaq fikirləriniz var. Eyni musiqidə də bizdir Emel Sayını o zaman qonaq apara bilmədik, bizə yasakladılar. Konsertdə oxudu, ona şərqilər, onun şəninə şeirlər də yazıldı. O zaman şairlər də onun üçün yazmışdılar, bir sıra şairlərimiz. Və alqışladı, kulistə də görüşdük, o bizə vəda etdi, biz ona vəda etdik. Yəni, amma indi bağlarımız çox genişdir. Tabii. Mən istəyirəm bu fürsətdən, bu imkanlardan çox gözəl şəkildə dəyərləndirəsiniz siz. Gələcək nəsli evlatlarınızı. Şimdi ben düşündüğüm şeyler var. Hem gösteri, hı-hı, hem de sergi anlamında. Ayrıca buradan da yaklaşık 15 kişi gelecek Türkiye'nin değişik yerlerine. Aha. Biz pandemiden dolayı sınır kapısı karayolları açısından kapalı ya. Onun açılmasını bekliyoruz. İnşallah. Aynı şekilde Azerbaycanlı fotoğrafçı kardeşlerimiz de yani oraya bizim gelip, de planımız var ki, evet, inşallah karşılıklı gelecekler. Bakalım oraya da planlarımız var. Bilirsiniz ne kadar yakın olsak, ne kadar öz soy kökümüze belə deyək, belədə olsaq belə, amma fərqli tərəflər də var. Tabii, bu tanımadığımız daha doğrusu tərəflər də var. Həm Türkiyə türkləri, həm də Azərbaycan türkləri, bəli, bu işdə səfərbər olsalar, biraz da yaxın olar, biraz da gücümüz daha i̇şte möhkəmlənər. Böyle olacak. Böyle. Həm də mehribançılıq, dostluq, regionda bu dostluq, məncə bütün dünyanı, bax bu dostluq, mehribanlıq, gözəllik, gözəl əl işləri bitirir, belə deyək, qutaracaq. Son fikirlərinizi eşidək, artıq proqramımıza nöqtə qoymağın tam zamanıdır. Evet. Son fikirlərinizi eşidək. Azərbaycana gəldiyim üçün gerçekten çok gurur ve onur duyuyorum. Çok etkilendim, tüylerim diken diken oldu. Sabah da çok duygulandım. Programı, hı-hı, izlerken, sanatçı türkü söylerken ağlayacaktım az da. Biz gördük, hemen siz, evet, çekirdiniz o şekilleri, fotoğrafları. Yani kendi canımız, kanımız, insanımız... burada böyle uzak, yani kilometre anlamında uzak ama gönül, hı-hı, anlamında yakınız. Çok doğru söylüyorsun. Bizler başaracağız. Yani Rauflar gelecekler, yani biz geleceğiz. Dedi. Evet, sanatın, bilimin böyle bir gücü var zaten. Biz bu şekilde yine birbirimizin kültürünü tekrar yeniden yaşatmayı ve bir arada yaşamayı başaracağız. Ve bütün dünyaya bu güzel kültürü görecekler, görecekler. Beli. Rauf Bey, sizin fikirlerinize hiç de zahmet olmasa. Benim fikrim budur ki, biz hem Azerbaycan'tırmalıyız, evet, hem de Azerbaycan'da, hı, olan sənətkarlara bizim sənətkarları tanıtırmak fikrimiz daha yani ki üstündü. Çünkü zaten biz hamımız birbirimizden örgənirik. Bu olmasa, yani karşılıklı inkişaf bir, daha karşılıklı inkişaf olmasa, yani ki tərəqqinin elə bir tərəfi bir-birinin üstün olmağıdır. Yəni bir insan nə qədər üstün olarsa, sən də çalışırsan ki, biraz daha üstünlüyü əldə eləyəsən. Ona görə də bu gözəl rəqabət hamımıza gəlir. Sağlam rəqabət. Çox sağ olun, əziz müsafirlərimiz, əziz qonaqlarımız, Hülya xanım. Əslində qonaq da belə dırnaq arası parantezdə söyləyirəm sizə. Qonaq da deyilsiniz, öz vətəninizdəsiniz. Aynən öyle. Çox sağ olun. Minnətdaram proqramımızda iştirakınız üçün. Rauf bəy, çox mutlu oldum. Çox sağ olun deyirik. İnşallah gələn dəfə sizi Qarabağdan. Ay çok isterim burada. Ya. Güzel görüntülerle, güzel fotoğraflarla. İnşallah. Böyle aziz tamuşaçlarımız, bak böyle aziz, hürmetli, değerli konaklarımızdan artık programımıza 24 yan...
tarixliyiz. Kim vurmaq məcburiyyətindəyik. Çox təəssüf ki, sizdən ayrılır, amma Rəşad Nuri Güntəkinin böyük türk yazarının gözəl bir sözü var. Deyil, məhəbbət elə bir şeydir ki, əsil sevgiləri, daha doğrusu ayrılıq elə bir şeydir. Əsil sevgiləri biraz yaxınlaşdırır, natamam sevgiləri sökür, atır, yox edir. Kesinlikle. Bizim sevgimiz əsil sevgidir. Sabah